yar, ölümle ayrılmam yar senle. İçim huzurla doldu, kaderimde yazanlar sonunda beni buldu. Hoş geldiniz ya, günaydın. Hoş geldin, el alem ne derse, hadi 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 hadi. Süper! Bravo! Valla sabah sabah üreğim açıldı. Üreğimiz açıldı. Arzu da musiqilərin sədaları altında geldi. Rəqs eləyə geldi. Salamlayaq izləyicilərimizi. Hərkəsi salamlayırıq. Gəlin bura. Ailəmi salamlayırıq. Hər birinizi salamlayırıq. Hər birinizi salamlayırıq. Sabahımız xeyirli uğurlu açılsın. Ya bundan yaxşı səhər nətər olsun. Qızım salamlasın izləyicilər. Gününüz aydın olsun. Səhəriniz də gözəl keçsin. İnşallah. Zaurla günaydın başladı. Bayaq mahnı gedə-gedə. Zaurla günaydın. Necə özün dinlənən yaxşısını? Zaurla günaydın və üstə gəl Dilavər. Və Davud. Minus Davud. Davud elə görmür. Plus Davud. Minus. Plus. Minus olmaz ki qızım. Üstə gəl Davud. Davud Dilavər. Yox, elə Dilavər Davuddur, yəni... Davud. Yormay onu. Uşaqlar, necə sizə var? Ən çox sevdiyim də Dilavərdir Davudun. Allah korusun bütün balaları. Əjdaham. Sağ ol, sazı söküb yığan insan. Maşallah. Dəyərli sənətkar, gözəl ansambl, çox dəyərli insanlar. Sağ bizim olsun, qardaşımız, Zamiqimiz, Əhədimiz, Nicatımız. Xoş gəlmişsiniz. Səs rejissorumuz kimdir Halid burada bizim? Qardaşımız. Halid sağ qardaşımız. Olsun, Halid, sağ ol. Var olasan Halid. Səni həmişə gətirmək. Bu müvəllikin yanında otursun. Amma əjdahasan. Mükəmməlsən. Əsas o ki, sulu yerdir. Səndən oturursan, oturursan elə sözlər çıxır ki səndən. Maşallah olsun, valla. Gözəl, səhər tezdən elə hamının günü, cüzaranı belə gözəl olsun. Bu ev niyə belə gözəldir? Çünki burada səmmiyyət. Sərbəstliyi hər artırlar, bir şey yerindədir. Mehribançılıq, duz, hər şey. Ən əsas məsələ duzu var. O duzsuzlardan Allah da Allah hifz eləsin. Valla həyatda elə insanlar var ki, mən fikir vermişəm də. Görürsən ki, bax, məsələn, göz yerində, qaş yerində, nə bilim, belə geyim-kecim yerində, oturub durmaq yerində, amma adam yapışmır adama da. Yəni, bilirsin Allah, buna niyə belə bir qırıqda... El arasında çox duzsuz adam. Hə, də, deyirsən ki, Allah, nə olar, buna bir qırıqda duz qatardın, dənə, bunun xəmirinə biraz da duz qatardın, heç olmasa duz olardı. Niyə duzsuzlardan başladınız? Gəlin duzlulardan başlayaq. Yox, duzlularla başladıq, duzsuza keçdik də. Məncə keçməyək, ora keçməyək bugün, çünki çox duzlu, məzəli, belə şən qonaqlarımız olacaq və bugün özün elan elə. Bu sənin sürprizindir, sənə aiddir. Bugün möhtəşəm bir sürpriz gəlir. Bəli, hazır olun. Bugün nə olacaq evimizdə, nə olacaq? Bir bilsəniz. Bu, gələn qonaqlarımıza olan sürpriz deyil, bir bunu açıqlaya bilərəm. Bu, sırf tamaşaçılarımız üçün hazırlanan bir sürprizdir. Çünki ən çox siz məhz... Danda açdım töytün hamısını gedir elə. Gedirəm. Tamaşaçılara. Sən danışdıqca bir açıb tökəcək hamısını. Özündə yox, mən siz plan bəşmən hada qutardı hamısını dedin elə şey ola. Bu hardan gəldi girdi? Arzu nətərsən? Bunu mən indi gör anasını ağladıram. Yaxşı, sən necəsən?
niye böyle oldu ki? Kapı açık kalmıştı. Bunu kim özüyle getirip düzünü desin? Düzünü deyin cebinizde koyun. Miçeyi kim getirip özü? Ay Allah, özür. Dayan, dayan, dayan. De, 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 de. Uşaklar, bir tane gelin buraya. Öyle bir oturun, bir stekan çay için özünüze gelin. Gelin, gelin buraya. Resmen o, ben onu, benim kadar onu öldüren adam yoktu. Bir şey öldürdü. Arzu, ne tersen kızım. Ay uşaklar oturun da, ne efirde, oturun da, ne de oturun, eyleşin. Salamlayıram kamçacılarımıza. Ne ser dişler güzler. Şükür Allah'a. Evde, eşikte, hayatında, her şey. Her şey. Ve seni biz ana görme istedik. İnşallah o da olur. İnşallah. Arzumuzun bir arzusu da dünyaya gelsin. Ne amin. Güzel olar. Allah ağzından eşitsin. Eşitəcək mənim dualarım belə göydə keçir. Onu biləsən. Bəd duam da keçir, xoş duam da keçir. Yo, bəd dua etmərəm. Həyatı boyu. Bax məni tanıyanlar Günay ümumiyyətlə Günayın yanında hətta məsələn deyək ki bir 200 metr o tərəfdə kimsə qarğış eləndə qulaqlarını tutur qaçır. Yəni ən sevmədiyi şeylərdən biridir mənim də. Həyatı boyu dilimə bəddua gəlməz. Amma könlümü bulandıran insan üçün... Heç kəsə də məsləhət görmürəm qarğış eləsin. Allaha həval edirəm ki, yaraşım. Yəni, heç vaxt heç kimə qarğış eləmirəm. Mən desəm, çox pis olacaq da. Sən özün nə bilirsən, onu elə gələr. Mən də Allaha həval edirəm, sadəcə olaraq. Hə, mən niyə özüm deyim, cəzasını azaldım? Xeyr olar, bəlkə Allah daha pisini eləyəcəkdir. Bəlkə də mən başıma gələcək. Mən niyə azaldıram, valla. Bəlkə dedim, məsələn, ayağı qırılsın, bəlkə Allah başını qopardacaqdır. Mən niyə deyirəm ki, ayağı qırılsın? Mən niyə qarışım Allahın içində? Mən heç nədən küsən adam deyiləm, mən... Hələm-hələm qəlbim qırılır. Bilirəm, sən səhər tezdən nə? Səhər tezdən açılanda pəncərə. Pəncərə, sənin pəncərələrin açılıb səhər tezdən nə? Niyə bilmirəm? Boş ver hər şeyə. Həyatdır, insan, biz həyatda yaşayırıq. Çəkənlər var, çəkə bilməyənlər var, qəlbi götür, hər sahədə elədir, elədir, elədir. Məsələn, sən özün də bu sənətin içərisində, sən özü gör, neçə ildir artıq, elə onun yarısından başlamışdın. Arzu biraz dəyişib, amma tam da dəyişməyib. Arıqlıyıb, çox arıqlıyıb. Arzunu tanıdınız yəqin ki, onun yarısı verilişini hər gün izləyənlər. Arzu çəyə girəndə tanımadım, sonra balacadan tutmuş böyüyə. Arzu onun yarısına qədər işləyirdin, çalışırdın, amma o qədər populyarlaşmamışdın da. Məsələn, onun yarısı Arzuya çox böyük bir populyarlıq gətirdi. O ansamblda siz onun Fərid. Onun yarısı elə mənə də qəşəng. Hamıya, Fəridimizi də, hamımıza da, hamımıza çox böyük bir ruhu. Hamımız bir yerdə. Hə, hamımız bir. Mehriban ailə. Çox qəşəng bir məqam idi, amma ondan sonra indi insandır da, sənətdir. Görürsən, adamı çəkməyən, səni də çəkməyənlər var. Yoxdur sənin paxlığını çəkənlər. O qədər. İnsanın üzünə gülüb. Axır vaxtlarda yaxşı qırqızıl taxsan, indi lap belə ayağının altında. Yarısında can yadındadır, can göz qaytarıram. Axır vaxtlarda yaxşı qırqızıl taxsan, deyirəm, sonra onu lap da yeyib dağıdacaq. Onun yarısından bir də maraqlı bir əhvalat danışım, can yadındadır. Hə. Mən İncəsənət Universitetində işləyirdim onda, bu da orada tələbi idi. Orada Allah rəhmət eləsin, Gülağa müəllim kafedra müdür. Dedi, ay, bu sənin yanında çalan mühüddün var, onu şeylər, dedim, o mühüddün kimdir, qardaş? Adı Mühüddin idi da onun. Hə, da gəldim, jurnalaşım, gördüm yazılıb Mühüddin. Hə, gəldim dedim ki, zar bu bizi alladır, can səslənir axı. Hə, Mühüddin. Efirdə dedim onu. Bu da bilir elə bicdi. Gəlin mənə deyir, çünki bilir ki, mənim ağzımda söz duran deyil axı da. Mənə gəlin, buradan deyən kimi, buradan üfürürəm, getdim. Çox qəlbi təmiz ənsələ. Mühüddin səslənmir axı, Mühüddin. Bu ürək təmizlikdən deyil ki, bu bilsən nədəndir. Mən fikirləşirəm ki, mən niyə bunu ürəyimdə saxlayayım? Niyə ürəyimə ağırlıq verir? Mən özümə niyə narahatçılıq verməliyəm? Mən elə deyiləm. Fır getsin də mən. Zaurda bir dənə bax, sevdiyim bir şey var ki, o deyil. Yox, sənin məndə sevdiyin çox şeylər var, amma ki, sevdiklərindən birini deyirsən. İnsana ziyan verəcək bir dənə kəlmə işlətməcək. O gün də Xaçmazda oturub bizdən danışırmış. Həyatı boyu. O gün də Xaçmazda oturub bizdən danışırmış. Sən bilir, haradan bilir. Mikrofona dedə. Qardaş, biz bizim efirə gələnlərin, bizim evimizə gələnlərin hamısına çip qoşuruq, xəbərsiz. Məsələn, görsən beləmə, kürəyinə belə-belə vururamsa, bil ki, yapışdırdım. Yapışdırdım. Hazırsan. Maraqlı gəldi mənə, valla. Yəni, nə danışsanız hamısını eşitirik. Nə danışdıqlarını da bilirəm. Hətta görürük də. Yəni, biləsən. Görürük də. Arzum, səndən bir qəşəm mahnı işləyəm mi sabah-sabah, bir ürəyimizi aç da? İşidək, şans verək. Lirik oxuyasan? Yox, lirika deyil, nə lirika deyil, nə belə... Ortadadır. Ortadadır, hə. Şans mələyə o mirçəyə tutana mən 20 mark pul verəcəm, xərç edinim, düşün, dalınca. Mükafat. 50. Qalxdı. Reklam arasındır.
süper. Mələklərimizi. Ya çox qəşəngdi mahnı. Qəşəng mahnıdır, hə. Doğrudan çox qəşəng. Buna nəsə çəkdirmişdin sən? Klip çəkdirmişik, xəyal üçün. Amma hələ çıxmayıb da ortalığa. Yox, klip artıq yayımlanıb. O dənizin qırağında belə pilləkənə çıxıb çəkildi. O qırağında deyil, yox. O rayonda çəkilibdi. Hansı rayonda? O Tanrıdan əmanətdir. Qax rayonunda getdim, qaxda çəkdim. Sən qaxlısan da. Öz vətənimdə. Vətən söz düşmüşsən, Mahnının, qaçmazdan aşkıma klip də çəkdik. Doğrudan? Aşkım. Doğrudan? Kim çəkdi? Bax, o hissəsinə baxmamışam. Xaçmaz televiziyasında. Orda doğrudan da orada ben bilirəm ki oradan çəkilsən sən də. Sən buradan bahalı adamları ara aparsan, gecən orada. Sağ olsun, təşəkkürümü bildirirəm. Məsim müəllimə təşəkkürümü bildirirəm. Hə, sağ olsun. Vallahi bu qoyar ki, xərci çıxar. Nə ucuzsa gedəcək qaçacaq. Amma mən sənə bir şey deyim. Bəzən regionlarımızda, bəzən yox, çox var rayonlarımızda, regionlarımızda o qədər peşəkar bizim dəyərli həm operatorlar olur, həm ifaçılar olurlar ki, regionlardan olan musiqiçilər, gözəl musiqiçilər. Həqiqətən də. Mən məhz elə istəyərdim ki də, elə illah da, sən çox doğru eləmsən, əgər oradan çəkdirmisənsə, altda da adlarını yaz. Qoy görsünlər, onları da dəvət eləsinlər. Qoy onlar da bir şansı yaransın. Sənin bu addım atmağın doğrudan da çox yaxşı bir şey, əgər atmışsansa. Bəlkə elə buradan sənətçilər də görüb, məhz Xaçmaza. Yox, əgər eləyibsə, eləyibsə, əgər oradan eləyibsə. Eləyər. Orada. Yox, bilirəm. Onlar adınca. Necə dedinsə, öz-özündən şübhələndi. Buradan aparmışdın Xaçmaza, yoxsa Xaçmaza? Yox, orada ARB Günəş var. Ha, necə məsələcədir, nədir ki? ARB Günəş, Məsim müəllim oranın rəhbəri. Elə dedi, gəlmişcən sənə bu mahnı. ARB Günəş Gülənar xanıma çox gözəl bir klip hazırlamışdılar. Nəsib müəllim. Elə buradan Azər qardaşım. Adı nə idi ARB kanalın, Günəşin böyüyünün adı? Məsim müəllim. Məsim müəllim, hə. Məsim müəllim gəlin, mən gördüm Gülənar xanıma çox qəşəng bir klip hazırlamışlar. Özbəkistan-Azərbaycan dostluğuna bağlı. Yəqin ki, onu da çox qəşəng çəkəcəklər. Çox o da qəşəng idi. Yaxşı, Azər qardaşımız sağ olsun, çox böyük zəhmət çəkdi. İnşallah yaxşı alınır mənə. Əla. Xeyirli uğurlu olsun. Gələrsən təqdimatını eləyərik inşallah. Uğurlu olsun. Burada eləyəcəm inşallah. İnşallah. Çünki ən çox elə bizim evdə səslənib bu mahnı məsələn. Bəli, bəli, o da çox sevildi. Burada səslənəndən çox sevildi. Ötən həftə xəbərim var, İnstagramda ancaq ondan yazırdılar. Gəl gedə aşkımı. Gəl gedə aşkım, hə, səsləndirdilər. Bu mahnı əladır. Özdəki buranın da təqdimatından yoxdur. Sağlam ol, sağlam ol. Səbr elə, səbr elə, yaxşı olacaq. Yoxlanamışam. Aha. Nə əcəb? Əlim qaşınandı. Hə, da bəs dənə pul səni öldürməsin də bəs. Yox, ona görə yox, ümumiyyətcə bunu yoxlamışam. Sən pulu sevən insan olsaydın. Sevməyə görə demirəm. Yox, mən pulu sevən deyiləm. Sadəcə düz deyə lazımdır, amma yəni o dərəcə belə dəlisi deyiləm. Bilirəm də, yəni pul üçün ölən insanlardan deyil. Yox, sadəcə olaraq bu elə asqırmağı qaşınamışam, amma yox, qaşınanda, əl qaşınanda deyirlər ki, pul gəlir. Ay, onu yoxlamışam. Mənim neçə gündür sol əlim qaşınır, sağ olsun, gedir. Sağ olsun, sol əl qaşınanda gedir deyəsən. Əlim qaşınanda. Sənin heç var sağ əlin qaşınmadı ki, bir çoxmasa gəlsin sən. Bir dəfə də sağ əlini yalanlar da olsa, qaşı qan çıxardı oradan. Məndə sağ qalmadı, ey deyəsən. Mən əlim qaşınanda deyirəm ki, sağ qaşınır, şükür Allah. Allah hamısının ruzusunu versin. Yoldaşıma görsən. Əlim qaşınır. Yalandan da olsa deyəcək, gərək mən deyiləyim, yaxşı deyəcək. Ona deyəcəm də, kimi deyəcəm. Əlbəttə kimi deməlisən ki. Qulaz, xasiyyətləriniz uyğun, nətər uyğunlaşdıra bilirsiniz? Bax, məsələn, sən səhnə adamısan, müğənnisən, səhnələrin var, kaprizlərin var, bugünə qədər, məsələn, tək yaşamısan və indi bir insanla bərabər bir ev paylaşırsan da, bir ailə həyatı nətərdir ümumiyyətlə? Məsələn, təsəvvür elədiyin kimidir mi ailə həyatı, yoxsa ailə qurandan sonra görsən ki, indi ağlayacaq ey Arzu? Sizi niyə ağlatsan başqa adam? O da işi bilir, ey. Bilir. Mən ailəmlə yaşamışam da, bilirsən bunu. Ailə qurduqdan sonra... Yox, məsələn, anan idi, sən idin, bilirəm də. Anan, sən, atan. Bacıların. İndi ayrıldın da, yəni qopdun tək gəlmişsən indi öz ailən. Məsələn, təsəvvürlərindəki kimidir ailə anlayışı, yoxsa... Zərmət həmişə Allahdan onu istəyirdim ki, həyatımda elə bir insan olsun ki, yəni belə yumruğunu stola vuranda, yəni mən belə sakit dayana bilim. Niyə? Yəni Allah da elə bir insan çıxartdı. Niyə baxın, niyə qadınlar özü belə şey yazır? Mən başa düşmürəm. Yox, mən... Yox, elə yox. Allah o dərəcədə də deyil. Yox, elə deyil. Yəni zəhmli bir insan. Zəhmli insandır, bəli. Yəni o məsələn də adicə nəsə bir şey olur. Bir dənə arzu deyəndə mən özümü yığışdırıram. Biləm ki, özümü yığışdırmaq lazımdır. Hərbçidir? Yox, yox, hərbçidir. Arzu! Yox, elə də yox. Yox, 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 hərəkət.
Məsələn də birdən nəsə sola dönür, sözümüz çəf düşür. Arzu deyəndə mən susmalıyam, bəsdir. Bilirsən ki, artıq susmaq lazımdır. Hə, artıq susmaq lazımdır. Zabitəli adamdır da, belə. Zabitəli adam. Yaxşıdır. Məncə zabitəli adam olmaq yaxşıdır. Mənim anam da zabitəli qadındır. Bir dəfə belə baxırdı üzümüzə, hə, ay Allah, hə. Rəngimi udurdum, sarımı udurdum, ağappaq meyit rənginə düşürdüm ki, nəsə var ki, bu belə baxdı da, yəni nəsə var ki, bu belə baxdı. Gör nə qədər zabitəli qadın idi ki, biz tələbəyidik də, Bakıda yaşayırdıq. Adam yaşayır rayonda, biz burada kirayə qalırıq. Qapıdan çıxıb axşamüstü saat 8 məsələn, iş qutarıb, məktəb qutarıb, universitet qutarıb, çölə çıxmaq istəyəndə elə bildim ki, baxır hardansa, görür məni. Qayıdırdım, otururdum evdəki, ay Allah, birdən bilər. Əfrəm qaynanamı. Nə mobil nömrələr, telefonlar o vaxt aktual deyil idi axı, 2000-ci illərdən söhbət, 90-cı illərin axırlarından söhbət gedir. Yəni, sən təsəvvür elə ki, elə qorxu vardı ki, deyim, ay Allah, birdən görər. Bəs mən vicdan. Çünki o bizim şəhərimizdə o qədər böyük bir tərbiyə var. Çünki tərbiyə təməl elə qoyulur. Təməl. Səni getməyə mən indi-indi dərk eləyirəm ki, o zaman o bir qorxu hissi kimi gəlirdi mənə. Amma indi hiss eləyirəm ki, sən demə o bir vicdan hissidir ki də, sənə tərbiyə verən insanın sözündən çıxmaq olmaz vicdanı. Ki vicdanın sızıldayar ki, mən buna naxələf çıxdım da, onun dediyini eləmədim və yaxud da ki, onun demədiyini elədim. Yəni, bu baxımdan, məsələn, o baxımdan, məsələn, zabitəli olmaq çox yaxşıdır. Mənə elə gəlir ki, bu təkcə tərbiyə ilə ötürülmür. Kim nə deyir desin, gen də çox önəmlidir. Çox həddindən, bəzən görürsən ki, övlad heç valideynin yanında böyümür, ondan ayrı düşür. Amma müəyyən illərdən sonra atasının, anasının genində olanlar onda çıxır. Necə ki, xəstəliklər ötürülmür gendən. Eləcə də o tərbiyə, mədəniyyət, özünü aparmaq, cəmiyyətdəki o mövqeyi belə ondan ötürülür. Elmə təhsil verilişimizə xoş gəlmişsiniz. Bugünkü səhərimizi başladıq. Səhv deyirəm. Yox, yox, elə mən özüm də o bu havaya girmişəm, ona görə deyirəm. O da lirik notlarda elə bildim ki, ASTV-nin laf əvvəl verilişləri olur deyə. Hadi inşa bu havanı! Hadi! Lili lili, yaş daha. Thank you.
Nar. Bir sürpriz var. Möhteşem bir sürprizdi ya. Diyeceksiniz ayda zaur halaldı. Bunu elediniz diyeceksiniz. De gel mikrofonu dayan görək. Deyirəm ki, bax bu oxuyanların arasında da ən bəyəndiyin hansıdır da? Yəni hansını bəyənirsən və niyə görə? Maraqlıdır. Özün de. Niyə görə? Nə tərdiyim? Maraqlı belə səsi var. Həm də nə tərdiyim? Onu olar rusça deyim. De görüm. Bu niyə sınırsın? Görkəmli, zahiri görünüşü, həm də ki maraqlı səsi var, həm zahiri görünüşü. Bəs yaxşı, indi maraqlıdır ki kimdir, hələ kimdini demə, elə belə gəl bura yanıma, dey görüm, bir yavaş-yavaş dey görüm. Maraqlıdır ki görüm sənin zövqün necədir. Sonra mahnı seçimlərini bəyənirsən mi? Mahnı seçimlərini? Dey. Yo, nəsə, mən əslində, yəni ki, nə tərdiyim, çox da başa düşmürəm, yəni muğam mahnıları. Muğamları hələ bir oldu. O muğam oxumur ki, sən bəyəndiyin muğam oxumur ki. Hə? Mən səni də çox yəbilərəm, ay uzun saç qara. Ay, yox, daha uzun. Romanı bəyənirsən onda. Bir aydan sonra 10 yaş olacaq inşallah. Romanı deyir, bəyənir. Dilavər romanı bəyənir. Sabrinyanım. Müasir görkəmi var, görünüşü var deyir. Ona görə də daha çox bəyənir. Çox sağ ol, balaca qız. Gözəl qız. Görürsən, demək ki... Gör mənim qızım nə deyir hələdir. Akşin görürsən uşaqların zövqlərini, fikirlərini. Görüntü də çox önəmlidir. Onlar da istər istəməz hər 10 illikdən bir zövqlər dəyişir. Mənə bir şey maraqlıdır. Bax, sənin də balaların vardı, Allah saxlasın, universitet tələbələrdilər, maşallah olsun. Birdən deyirsən, bu uşaqdan ağlı fikirə bax, buna bax, bu mənim iş ağlıma gəlməzdi, bu bunu haradan tapıb deydi bu. İndiki uşaqlar çox bilir. Olur da. Uşaq vaxtı ağlımıza gəlməyən şeyi indi 5 yaşında, 3 yaşında uşaq bilir. Bizim böyük yeçək kişi olurdu, onu bilmirdi, indiki uşaqlar onu bilir. Maşallah. Mən reklamda deyirəm, mən nəyə nə vaxt bilmişəm. Sən başqadır. Deməli, romandan xoşun gəlir, romanın ifadə edir. Mən bəsəndən xoşun gəlir. Romanın da gözəl bir balaca qızı var, bir oğlu var. Oğlu Davuddan biraz böyük olar. Oğlumun 7 yaşı var, qızımın 8 yaşı. Oğlun 7 yaşı var, onda Davuddan böyükdür. Qonaqlar. Qonaqlar, gəlin də, deyilə gəl, gəlin qapını açaq. Get mamayla qapını açdın, sən. Gedək görək, kimdir gələn. Sonra mənim bir sənət əsərim olacaq, qaqa, hazırlaşın. Yaxşı. Yaxşı ifadə eləsəniz, sizə yaxşı. Kənara sürprizini hazırla. Mənim sürprizim olacaq hələ bir azdan, bu nə səsküydü? Möhtəşəm. Kimdir bu belə, kimdir? Mən heç kimi. Ooo, İsraildən qonaqlarımız var. Maşallah. Bu İsrail xurmasıdır. İsrail xurması. Bu İsrail xurmasıdır, Günay.
Gətirirəm ora, hə. Burada qoy, bu qəşəng şeylərdir. Tamısı İsraildən gəlib də, qoy göstərək də. Qızımız da İsrail. Keç dayının yanında. Bu İsraildən gələn şeylərdir. Bunu göstərək də. Mənim ən böyük arzularımdan biri əgər bunu qırmızı iplə. Elvin mikrofonu götür. Nə gətiriblər? Qırmızı iplə gətiriblər. Çox şey var orada. Qırmızı ip nədir? Qırmızı ip bu xoş. İsraildə Yerusalim. Bu elə bir Yerusalimdən. Bəli, bəli, Yerusalimdən. Mənim ən xoş istədiyim arzulardan biri Yerusalimi görməkdir. Allah qismət eləsə bir yerdə gedəyiz Zaur bəy. Qudsu mütləq görmək istəyirəm. Çox arzularımdan biridir ki, Qudsu görəm. Yəni ki, çox istəyirəm. İnanın mənə Aleksada elə bir iki rükət hədiyyə namazı qılmaq dünyanın elə bir hər şey sənə verir. Çox istəyərdim. Yəni çox arzularımdan biridir. Başqa görə bir abu havası var oranın. Deməli bu o qırmızı ipdir, hə? Bu hə, oradan gəlir, hə? Bəli, bəli, bəli. Bu inanca görə nədir? Mənə bir dənə anlada bilərsən? O elə bilin həm insanı bədnəzərdən qoruyur, həm də ki biraz yaxın tut. Həm bədnəzərdən qoruyur, həm də ki uğur gətirir. Deyirlər. Bu sırf Yerusalimdə satılır. Bütün dünyanın insan, yəni bütün dünya məşhurları, hər kəs məhz oradan alırlar, Yerusalimdə. Bu oradan gəlir. Hə, bu orijinalıdır. Bu orijinalıdır. Tam orijinalıdır. Bu dilişlikdir. Bunu apar, bu sənindir. Bu da bu uşaqlar üçün Yerusalim şirniyyatıdır. Bəli. Bunlar reklam olunmur ki, bu sadəcə ora Yerusalimdədir. Bu reklam deyil. Ona görə də göstərmiyorlar. Mənə maraqlıdır ki, necədir də oranın şirniyyatı. Məsələn, Təbrizin şirniyyatlarının dadı tamam başqadır. Oranın da öz gözəlliyi var şirniyyatlar. Bəli. Amma Yerusalimdə görə nə fərq olur? Mən açım barmağını əzəcəksən. Barmağına batar. Buradan aça bilərsən. Allah Günay xanımı qorusun. Gördüyün deyir, barmağını əzəcəksən. Ha, sən xoşlayandı bu. Hə, bu Günay xoşlayandı. Kazinaki. Bundan mən özüm də hazırlayıram. Ötən həftə hazırladım. Ay, keçən dəfə hazırlamışdım. Çox qəşəng idi. Çox dadlı alındı. Çox boyaq burada. Nə üçün qoyub biz də yeyəydə? Humanizmin baş qaldırmışdı, birdən yadıma düşdü. Sənin üçün gətirməyiblər, Elvin. Mənim üçün gətirməyiblər, Allah qüssün üçün gətirməyiblər olacaq hədiyələri. 100% götür mikrofonu canım, götür mikrofonu. Sən də gətirib dərdindən ölənlərdəndir. Adı nədir? O Çalı quşu filmində var, Kamran çakalatı gətirir Fərdiyə verir. Fərdiyə necə ləzzətlə yerdir, bir dənəsini ver mənə də. Yox, adı. Azərbaycan dilini tam yaxşı bilmir. Adın nədir? Amma anlayır. Mən Zara. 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 Xoş gəldin Zara. Rusca bilir də? Bilir, bilir. Onda Dilavərlə. Keçin, keçin divana. Keçin, keçin Dilavərlə onda. Deməli bu Yerusalim xurmasıdır onda. Bəli, bəli. Fərqlidir dadı. Çox başqa xurmadır. Onun mütləq indi dadına baxın da. Çox xeyir şeydir. Sən yeməyə baxdın deyil. 10-22. Yox, mən hələ 12-dən tez heç nə yeyə bilmərəm. Ona amma görə də çox dadlıdır, çox. Oranın xurmaları. Biz misal üçün orucluq zamanı... Yox, sən əl dəymədin. Zaur bəy, biz orucluq zamanı hər zaman sifariş edirik. Məhz o xurmayla açırıq. Çünki çox gözəldir. Baxın bir dadına. Bunlar da ki heç. Bunlar da başqadır. Bunlar heç. Bunlar bu tərəfə. Daha bunlarla bağlı heç kim mənə sual verməsin. Neynəsin? Sual verməyin. Bu da getdi. Bura. Yaxşı şeylərdir. Yaxşı şeydir, nə ətirdir də? Reklam olar deyə göstərmirəm. Sonra elə bilirlər ki, daha da milyard gəldi, milyon gəldi. Ətirdir, bu bir dənə ətirdir. Bu da bir dənə ətirdir. Bu da bayaqçı ipdir, qola bağlamaqdan ötürü. Və səlam, tutardik. Hamısını göstərdim sizə, daha nə istəyirsiniz? Çox şey yoxdur. Qoy bunları çıxardım, göstərim qutunun içini ki, zor yürəsiz ki, heç nə yoxdur içində. Allah haqqı heç nə yoxdur bundan başqa. İki dənə ətirdir, bir dənə də ipdir. Başqa heç nə yoxdur. Zor elə bilərlər ki, da bizə nə gəldi görəsən apardı gizlətdi orada. Məndə var axı, yalandan özüm olmayan şeyləri şişirdirəm, sonra da deyirlər ki, belə. Olmayan adamları da şişirdirəm, dussuz. Sonra görsən lazım da ölünmüş heç. Olur, əlbəttə olur, niyə olmuş ki? Qutunun için açım göstərdim ki, qoy elə bilərlər. Qapı açıq qaldı, mən içəyə buradan girir də. Bağlayın da qapını. Buna qalırsan? Pul var idi. Nə vardı? Mənim əlim hamıya bərəkətlidir özümdən başqa. Ağış ola, bugün sənə yaxşı pul gələcək. Bilirəm, dünən Elvinə bir hədiyələr gəlib ki, indi mənə bir zəng gəlmişdir. Siz dünən gəlmədiniz mənim doğum günümə, onun üçün özüm gəldim ki. Bugün eləyəcəyik. Bugün eləyəcəyik ad günü. Təbrik eləyirik Elvin. Neçə yaşın oldu? 33. O gün mamanla gələndə demirdin 32 yaşın var. İndi deyirsən 31. Dala qayıdırsınız da. Bir yaş geri getdim. Hər kəs oradaydı, həqiqətən də. İndi mən bilirəm ki, Zaur bəyin də biraz qrafiki çox çətindir.
Dünən mən saat neçədə gəlmişəm? O səbəbdən özüm gəlmişəm. Yaxşı eləmişsən. Dünən artıq biz gördük ki, rəqs zad deyil ya bilmirik çoxdandır. Getdik tarixi şeydə nədir? İki hər şəhərdə küçədə başladıq oynamağa. Dedi da neynə gəl burada oynayaq. İnstagramda paylaşmışıq ən son videomuz. Elvin, indi bir xanım zəng vurmuşdu mənə. Adını səsləndirəcəm buradan. Könül xanım. Dünən sənə hədiyə də göndərib. Ay, onlar mən o haqda danışım. Siz də dediyiniz. Bəli, bəli, mən dediyim xanım. Mən efir vasitəsilə Könül xanım düz tanımıram. Amma sizə təşəkkür etmək istəyirəm. Həqiqətən də böyük bir sürpriz. Çox böyük bir sürpriz oldu mənim üçün. Həm böyük bir gül çələngi buket gəldi, həm də ki mənim üçün hədiyyə etdi. Ziniyyət əşyası. Çox təşəkkür. Nəydi, nə göndərmişdin? Qızıl braslet. Aa, əla. Hə. Sən nə adın onu? Evə qoydum. Niyə taxmadın ki? Hədiyən taxarlar da. Yox, çox hədiyələr var idi. Evdə qoymuşam, sonra gələn dəfə gələndə onu geyinərəm. Bəni vermədin? Orada, üstündə götürdü, yazı var idi. Nə yazısı? Niyə? Vay Allah, get bax. Gel baxın, görmə, gəl. Durun, gedin. Bugün nəsə bizimki hədiyyələrdən başlayıb. Çünki dünən elə. Sahar bebis, mənim də ad günüdür. Mənim hədiyyəm var. Sənə ad günü sürprizi var. Gözdə ginəndə. Bəli. Sənə ad günü sürprizi burada var. Burada tərsini olur da. Ad günü olan özü hədiyyə gətirir. Bəli, qardaş. Bizim evdə qaydadır. Yəni. Qayda var, qanun var. Onu pozmaq olmaz. Mən insanlara hədiyyə yox. Mən insanlara o şansı yaradıram. Siz heç görmüsünüz ki, məsələn, mənim efir, biz, həm o efirimizə gələndə, həm də bizim evimizə gələn insanlar olanda, biz həmişə çəkilərik kənara ki, onlar öndə olsunlar, onlar görsənsinlər. Mən həyatımda həmişə belə olubdur ki, heç vaxt özümü qabağa verməmişəm. Mən, mənim, mənim, mən, məndə, məndən, mənə. Yəni, adlıq, yerlik, yönlük, təhsilik, yerlik, çıxışlıq adını, halların, ismin bütün hallarında məni hallandırmamışam heç vaxt. Heç vaxt hallandırmamışam. Çünki mənə önəmli olan mənim efirimizi, bizim efirimizi, bizim evimizi bəziyən sizsiniz. Mənə önəmli olan sizin görünməyinizdir. Biz zaten 20 ildir, 22 ildir ki, mən artıq efirdəyəm. Mənə nə maraq? Aparıcı ancaq özü danışır. Ancaq özü danışır. Sən sadəcə olaraq oturursan, hə, arada deyir ki, hə, mahnı oxumaq lazımdır. Yox. Çünki bilirsən, niyə bəzən... Niyə çağırırsan məni? Bəzən görürsən ki, insanlar özlərinə arxayın olmurlar. Məsələn, fikirləşirlər ki, məsələn, arzu şəxsi şeylərini açıb tökməsə, kiməsə savaşmasa, kiməsə söz atmasa, kimisə qıcıqlandırmasa maraqsız olacaqdır. Amma efirin maraqlı olması, mənə elə gəlir ki, hər şey o deyil. Məncə təkcə o deyil. Artıq o deyil, yəni onu biləsən. Yox, Zaur, həm də kölgədə qalmaqdan qorxan insanlar var. Hamıya aid eləmirəm, amma belə insanlar var ki, mən, məsələn, mən birdən müğənninin kölgəsində qalaram. Mən gələn qonağın kölgəsində qalaram, amma mən kölgədə qalan oğlan da öləm. Gəl, kölgə ol, amma sürünmə. Asıydı. Budur. Oba. Baxın. Ay, çox gözəl. Qəşəng. Super. Çox bəyəndim. Doğrudan çox bəyəndim. Çox gözəldir. Çox qəşəng. Bunun üstündən getməz. Yəni nəzərə aldım. Qasub bağlaya bilirsən, ərə getmirsən. Ala bağla görüm, nətər bağlayırsan. Bilmirəm, valla bilmirəm. Və sən nətər ərə getmirsən, cibindən qasubda bağlayırsan. Biz göy Günay bağlaya bilir. Gəl, görək, gəl. Günay. Sən qasub, deyirəm ki, nətər ərək etmirsən, qasub bağlaya bilirsən, qasub bağlaya bilirsən, hə? Yox. Və sən nətər ərək etmirsən? Deməli, mən tək deyirəm. Su bağlamaq, kişi bağlamalıdır qasub. Niyə? Mən xoşum gəlir ki, məsələn, qadın. Bilmirəm, məsələn, mən... Niyə? Baba, ən yaxşı yollarından birini göstərim sizə. Çətindir. Baba, ən yaxşı yollarından birini göstərim sizə. Ən asan yollarından biri. Baba, belə elədin, belə elədin, belə elədin. Sonra bunu buradan çəkirsən. Bir də göstərə bilərsən? Alındı. Bir də yaxından kameraya göstər. Yəni, ən asan yolu budur. Bir neçə yolu var da qalstuk bağlamanın. Yox, sən çətin bunu öyrənəsən. Sən hələ 40 ildir sazı indi. Ən asan yolu budur. Amma yaxşı elədin, maraqlı oldu. Yox, ən asan yolu budur. Sonra başqa bir variantı da var. Elə göstər ki, bilməyənlər də. Yox, bir yolu var ki, məsələn, o çətindir. Onu, məsələn, bax, bu yolu var. Məsələn, bax, belə elədin. Yox, belə eləyirsən. Bax, bu hissədən tutun. O asant yoludur. Bunu belə elədin. Sonra bunu buradan gətirirsən.
İndi tamaşaçılar deyir ki, görəsən Zaurun bilmədiyi bir şey var. Sonra bunu buradan apardın. Maşallah. Qoy maşallah mən deyim. Öldür yadında qaldı. Yox, yox, yox. Bu da belə. Bu ən çətin yoludur, amma bu üç bucaq YouTube-da qoyub məşq elə. Yoldaşım qastuk taxır. Yox, bu ən yadda qalan yollarından biridir. Elə bu da rahat yoludur. Bu sadəcə olaraq uşbucaq eləyir də, belə deyək. Bu da qəşəngdir. Bu daha tərs. Mən formasını göstərdim ki, bağlama, amma ki, məsələn, belə. Bu sənin stilindir. Sağ ol, bunu öyrədərsiniz də sonra. Yəni, bu belə bir tərzdir. Çox qəşəng oldu. Onu bağlayan adam böyükdür. Sən onu neyirsən ki, balaca olmağını zaman verirsən ki. Gəl Kinan abicim, gəl bir ifa işi de sana. Amma bunu çox sevdim yəni, çox sevdim. Rəngini də çox sevdim. Çox qəşəngdir. Oxumamış qabaq bir şey deyim, yeni borcumuzdur. Dünən işimizi görüb. Doğrudan. Dünən ad günündə ekskluziv və tamaşaçılara da söyləyim ki, ad günündə bir vur çatlasın olub ki, gəl görəsiz. Görüntülər birazdan göstərəcəyik hamısını. Olacaq, inşallah. Trend olacaq. Sizin işlər də təqdimat ekskluziv gəlir. Ekskluziv olaraq. Sən hər yerə gedəndə hamını belə tərifləyirsən, yoxsa bizə gələndə deyirsən? Əslində, harada sevgi görürəmsə, harada səmimiyyət və hörmət görürəmsə, o sevgini hər zaman qarşılıqlı olaraq mən də bəxş edirəm. Sizi isə mən görmədən o sevgini isə bəxş etmişəm. Günay xanım bilir. Siz indi bunu nəşin dediniz? Nəşin dediniz? Sən çox yaxşı bilirsən mən bunu dediniz. Təşəkkürlər, öz yaşlarımın. Zahar hal-hazırda. Səbəbsiz heç nə deyilməz. Zahar Günay Instagram səhifəsində canlı yayındadır. İstəsəz ora da keçə bilərsiniz. Arzu necə idi mahnısı? Yazdıqlarınızı oxuyaq. Mikrofon. Oxşuyur. Oxşuyurdu. Nəyi var oxşuyur? Eyni insanlar yazıb, Miro yazıb. Oy ilan. Onu deməsək olmaz. Miro yazıb, Sərxanın nəyi varın davamıdır. Hətta burada belə bir söz var. Deyir,
İndi onun neyi vardısa məndə ondan qat qat daha çox var. Hədə bir davamıdır da, mahnının davamıdır. Gözəl mənə bir ki nəyi var kimi yeni mahnı. Eyni lad üzərində yazılıb. Bu daha pozitivdir sadəcə olaraq. Niyə o da qəşəng idi? Yox, orada sözlərdə biraz... Daha yaralı. Ben o sözlerini çok iyi vermemişim. Ama ancak ritmi, musikisimi ləzzət eləyir. Neyi var, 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 getdi. Neyi var daha güzel. Orada sevgi haykırtı var. Yani mövzu elədi ki, insan mənəvi hissiyatını maliyyətə satıb. Kızdan söhbət gedir. Burada isə artıq pozitiv sözler. Yani insan özündən bəhs edir ki, mənim çəhrayı həyatım və içimdəki uşaq öz yaşıma gülür. Elvin. Bu sözlərin hamısını dedim burada. Hə, hamısını içərisində xırda-xırda dedi. Özünü xəyalləşdirdi. Sən çox fəlsəfi danışdın, amma mən mahnıda bunların heç birini eşitmədim axı. Çünki ritimləri o qədər gözəldir ki. Deyirəm də, yəni ritm adam ritimdə. Gördün, yandırmışdın. Bir özümü xəyallara daşıma günüm. İçimdəki uşaq öz yaşıma gülür. Çəhrayı həyatım başıma dönür. Bulanır ürəyi, qaytarır üstümə. Yaş. Bura kimi yaxşı gəlmişdir. Qaytarmaq yerinə. Mahnıda var idi. Mahnıda var idi o sözdə. Yaş. Hə? Var idi mahnıda. Sevinç. Olan işte. Tamam, keçirik sponsorları eləməyə. Sponsorları yadınızdan çıxın. Gəl, getdi sponsor eləyə. Başımız qal. Gəl, gedək. Elvin, mikrofonu götür. Əsas məsələ, xatun gəldi ad gününə. Gəldi, ən gözəl çıxış, ən gözəl ad günü. Gələnlərdən biri elə xatun idi. Görsən, barışdırırsınız. Qafqaza deyilə də gəlsin mənim qulağıma baxısında. Gəl qızım. Siz sülsevərsiniz, siz barışdırırsınız. Bəli, bəli. Onları biz barışdırdıq axı burada. Bəli, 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 bəli. Bizim xüsusi sponsorumuz olan... Bəli, bəli. Xüsusi yox, baş sponsorumuz var bizim birinci. Deməli, bu kontakt Tomdur, baş sponsorumuz. Və kontakta şeş qoşa həyəcanı geri döndü. Ötən həftədə bunu sizə çatdırmışdıq. Kampaniyada həm naft, həm də hissəli alışlarda şeş ataraq məhsul dəyərinin 5, 25 və 100%-ini geri almaq imkanınız var. Bununla da bitmir. Sonda şeş qoşa ataraq Volkswagen elektromobilini apara bilərsiniz. Bu macəraya siz də qoşulun. Qaliblər sırasında adınız olsun. Ətraflı məlumat ulduz 6060 və ya kontakt.az. Bəli, bəs biz xüsusi sponsorumuz Final yağlarına təşəkkürümüzü bildiririk ki, Final mətbəx yağları bol südlüdürlər. Yeməklər tam gözəl dad verirlər və axşam, səhər, günorta bilirsiniz ki, nə bişirmək olar. Bəli, ideya verir. Yəni sizə artıq ideya verir. Sizi yönləndirir Final yağı ki, bunu eləmək lazımdır. Bunu bişirmək lazımdır deyir sizə. Təşəkkür edirik. Bizim digər sponsorumuz bizim süfrə məhsullarıdır. İstər fast food, istər qazan yeməkləri, istərsə də qızartmalarda özünə məxsus şəkildə dadlı edən sous çeşidlərini sizə təqdim edirik. Hal-hazırda ekranlarınızda görürsünüz. Bizim süfrəni tanıyanlar yaxşı bilirlər ki, bu qədər əziyyətə heç gərək yoxdur. Yəni souslar hazır şəkildə qımolsuzdur, ləzzətinə də söz yoxdur. Tam təbii bizim süfrə məhsulları özümüzün də yerli məhsuldur və digər keçubları və mayonezləri də var. Digər sponsorumuzsa bizim Kristalex-dir. Parlaq performans. Deyək ha, Kristalex. Maşallah. Günü gündən də çeşidləri artır. Alması, greyfrudu, narı. Oksikarbon texnologiyası iləndir. Maladəsiz, mənə çox texnologiya deyə bilmirəm. Oksikarbon. Bəli, çaşdırmaq üçün. Duşəs armut, nar və üzüm növləri də var. Bəli. Qablarınızı tərtəmiz yumaq istəyirsinizsə, valla siz yalnız Kristalex-i seçəcəksiniz. Çünki Kristalex-ə rəqib qəşəkdir. Abşeron Ticaret Mərkəzi. Abşeron Ticaret Mərkəzində icarə qiymətləri və şərtləri olduqca əlverişli olduğu üçün satılan məhsulların da qiyməti başqa yerlərlə müqayisədə əhəmiyyətli dərəcədə ucuzdur. Bununla da bitmir, alıcıların rahatlığını təmin etmək üçün onları Abşeron Ticaret Mərkəzinə pulsuz gətirəcək avtobuslar da ayrılmışdı. 20 yanvar və avtovağzal metrostansiyalarından Ticaret Mərkəzinə və əks istiqamətdə hərəkət edən bu avtobuslar bütün gün boyu fəaliyyət göstərir. Ünvan Meyvəli Bazarının yanı. Bəli. Və biz sponsorlara təşəkkürümüzü bildiririk və birazdan çox möhtəşəm bir sürprizimiz olacaq sizə. Çoxdan da hamı məni harada görürlər. Məni harada görürlər. Günaydan hara getdik, tək gedəndə, ailəvi gedəndə. Birinci sual budur. Sosial şəbəkələrdə. Birinci sual budur. Birinci, canlını açan kimi birinci sual bu olur. Nəsə bir yerə gedən kimi birinci sual bu olur. O sualı deməyəcəm nədir? Çünki o sualı desəm artıq biləcəksiniz, sürpriz olmayacaqdır. Reklamlardan həmən sonra hər an bu baş verə bilər. Diqqətiniz bizim burada olsun. Təhrürlə güvədim.
boynum dökülür, dallarım uzar, gönlüm sıkılır. Sorma ne haldeyim, sorma kederdeyim, sorma yangınlardayım. Ayrı sandım.
mükemmelsin Arzu. Bu abu havanı necə yaşattın? Yani halaldı sana. Həqiqətən də yani. Ya ruhumuz incəldi ya. Doğrudan da ruhumuz incəldi sərsə. Çox sağ ol. Dəhşət. Çox gözəl. Çox gözəl alındı duetimiz. Mən ürəyimizə sağ olun. Sən bilə əjdahasınız deyirəm. Əslində sənə sağ ol düşür ki, belə musiqi ruhun var. Belə səhər tezdən xalqımıza belə gözəl, səmimi, mehriban, gözəl əhvar rüya verirsə. Qardaş, mən istehsal olunanda... Musiqi var. İstedadlı istehsal olunacaq. Mənim bilmədiyim musiqi yoxdur. Bütün janrlardan, dünya musiqisindən, bütün janrlardan xəbərim var. Amma birdən elə musiqi deyirsən ki... Hələ nə birazdan bir abu havada yaradacaq. Hazırlaş sənlə ikimiz. Gələk qapını açma. İkimiz, Romanla ikimiz. Gəl görək, gəl görək. Zəngi eşitdin. Deyirəm ki, gör nə rahat, çox rahat qonaqlar çağırmışam bugün. Çox yaxşıdılar hamısı. Həqiqətən çox sağ ol. Hələ gələnlərimiz olacaq. Aş görüm kim gəlir. Bizim sürprizimiz. Gözləyin. Bax, qardaş, addım başı. Onu soruşursuz. Mən də deyirəm ki, bu məqam var da, deyəcəm də. İnstagramda belə ən çox yazılan şərtdir. Hanı? Hanı deyirlər? Hanı? Nə oldu bəs? Nə oldu bəs deyirlər? Aş görək kimdi gələn? Aş da, aş görək. Səsi gəlir. Şəbidir, Şəbi. Şəbinəm qəhrəmanı. Sən heç vaxt tək gəlməzdin, mələm. Sənə nə oldu? Gəlir. Hanı? Gəlir. Nə yaxşı, xoş gəlir. Çox sağ ol, əziyyət çəkmişsən. Ürəyə getdi, gedək. Nədir? Gəl, işimiz var. Siz gedin, mənim işim var, gedin. Yox, yox, sən bilmirsən, xayiş edirəm, bizim işimiz var. Qoy onu qırağa. Yox, qoya bilmərəm, mən bunu göstərməliyəm. O marojnadır da, onu nəyə açıqsan? Hədə bu marojnadır. Reklam olacaq. Onu aparıb qoyub şeyədə, ora. Hə, aparıb qoyub da, sən keç. Soydu cəyə qoyun. Sən keç, ay bacı, imkan vermirik, görsən. Action, action. Bu yaxşı sualıydı, bax, gəl. Hazır olun. Ənədədəm. Allah sən sağlam. Deməli. Buraxmayacağım. Burax geri qayıtmaq istəyir, geri qayıtmaq. Bugün mənim buraya gəlməyənlər. Çıxır gedir. Niyə? Mikrofonu ver birdən orada. Sən görək. Bəs onu deyirəm. Nə olub ki? Dondurma vaxtıdır. Niyə? Niyə ki? Sabah sizə dünən Elvin mənə qonaq çağırıbdı ad gününə. Mən gedə bilməmişəm. Elvin qurban ol, bax görsən belə işə gəlmişəm. Gəldin sən Allah nə bəhanə gətirmişsin. Gəl görək bura gəl. Bəhanə də yoxdur. İndi bu dəqiqə görürəm. Keç. Yox, yox, nə deyib getmə. Elvinin yanında. Məsələn, mən bizə zəhk gələndə getməyəndə deyirik əl uşaqlıyam. Sizə deyim, mən də deyirəm də əl uşaqlıyam. Onu demək. Əl uşaqlıyam. Yemək damıza gedirəm. Yox, bilirsən. Təbrik edirəm. Mənə deyirlər üçümüz də Zeynəb. Sənin mikrofon var da, ver qıza. Mənə deyirlər ki, Zeynəb, Şəbnəm, bir də Türkan. Üçümüz də gəlirik. Türkan. Sən bunlara inanırsan. Uca yox. Yox, Türkan yox. Öz doğmaları dinamır. Hava çıxdı ağızdan getdi, qurtardı getdi. Ama dünən axşamdan Türkan gedib. Ama Şəbnəmə inanıram, nə var dilimdədir. Türkan qaxa gedibdi dünən axşamdan. Yəni, Türkan yoxdur Bakıda, ümumiyyətlə. Mən də gedəsiydim, toydan çıxıb gedəsiydim, yan uşaqlıydım. Ben siz demiş. Evdə o qədər evi dağıdırdım. Mamam zəng elədi ki, durma, gəl, yəni uşaq da. Gəl götür apar uşağını. Gəl uşaqla hara gedirsən, ged onunla. Ya bunu da götür. Bəs Zeynəbdə nə? Bəs Zeynəbdə nədir görəsən? Zeynəb də gəlir də indi. Zeynəb də yəqin canı alır. A Zeynəb də Zeynəb. Zeynəb çatır mənə indi danışdı, sən qalx gəl. Ay, nə gözəl. Heç Zeynəb də bilmirsən bu. O gülüş yanıqlı gülüşüdür ki, yəni mən ondan da hesab soruşacağam. Yox, vallahi mən bilmədim onu elə güldü. Toyum var idi, toydan sonra zaten ağlımızda idi ki, çıxıb gedəcəyik, yəni Elvin ad gününə. Mən niyə getmədiniz? Mən uşağa görə də. Səhər tezən 9-da gələ bilirlər. Sən uşağa görə uşağa da qoy, toya gedə bilirsən. Sən məclislərə gedə bilirsən, uşaq onda səs eləmir. Nə oldu, elə birdən Elvinin ad gününə qalmışdı sən uşağa. Bunu deyin də. İndi çıxıb gəlmirsən bura, sən uşağa harada qoyub gəlmirsən. İndi anam baxırlar da indi mənə. Anan yanında qoyub gedənməzdin Elvinin ad gününə. Baxırlar, uzun baxa bilmirlər. Uzun yığ-yığ. Əşrəbi yoxdur, burada tortumuzu kəsərik indi inşallah. Arazlanmışam sənə, yiyəsin. Sən dəqiqləşdir onu kimi almışsan yəni. Xayiş eləmə onu dəqiqləşdir kimi almışsan yəni. İki gün əvvəl Aysəlin ad günündə. Bir gün əvvəl Röyanın ad günündə. Maşallah bu ay adı. Deyəsən ad günləri çox oldu, məmələ uzan. Yəqin pul zədatmaq istəməyiblər, deyilək nəyə gedir Elvinin.
Zaten, zaten toydaydım. Yox, yəni deyim ki, pulum yox idi. Toydaydım, toydan çıxıb yəni pulu sala bilərdim. Problem evi yoxdur, indi də verə ya da belə bir şey. Ya da görəcək. Gətir onda pulunu burada görüşəm. Ay, sağ ol, bəli. Məndə maşın. Yarım indi gətirsin. Gətir maşından uşağın pulunu. Nə qədər ki, mən gəldim verilişə. Sən alana qədər. Mən ölüm, məclisə gələndə siz də verirsiniz, otururlar deyir. Nə qədər atasın? Yox, mən eləm. Sən nə qədər atasın? Yan-yana oturanlar deyir, sən nə qədər atasın? Bilirəm. Sən beynində tut gəl də nə atacağını. Sən mənlə niyə soruşursan ki, nə qədər atasın? Yox, mən soruşmuram. Hə, deyir, ki, ürəyində nə tutmuşsansa, ged onu da at da. Bunu gəl mənlə niyə soruşursan ki, sən nə qədər atasın? Mən sənin üçün mayaq qadar. O, elə təsir eləməkdən ötürüdür. Maraqlanır ki, bəlkə sən az salacaqsan, ona görə deyir, yəqin qo mən də az salam. Elə bir şey var, deyir ki, var elələri var, elə insanlar var. 300 salasan deyirəm, bax sən arxayın, amma göyündü mənlə bir yer. Gördüyün bir yerdə gəldi. Sən nə qədər atacaqdın? Yəqin ki, özünü deyərəm də. Nərdəsə 200-300. Ha, biləm, sizin qiymət onda. Ondan çox yox. 300-dən yuxarı qalmadın. Dünən min atanlar var. Sən Röyanı o günə 300 aparmazdın. Dünən min atanlar var. Yox, orada zaten pul söhbəti yox idi. Orada pul söhbəti hədiyə idi. Ən çox 2000 manat idi. Kim atmış? Ürək istəyən hədiyə alır. Bir müğənni atmaz onu. Müğənni ən çox, xatun geri çox, yəni... Nə qədər atmış? Deməyək, nə olur. 1000? Xatun həqiqətən də, yəni dünən... Xatun dollar gətirə. Ay, sağ ol, dollar ilə. Orada... Hə, məmələ mikrofonu əlim uzanır. Sən bizə çatanda göyərdiklərinə, qızardıqlarına baxmayın. Başqa yerə deyirəm ki, sən bizə çatanda qızardıqlarına baxmayın. Başqa yerə çatanda göyərirlər. Heç qızardıqlarını da görmədik. Valla buna gəlir qızardıqlar da deyirir. Dondurma ilə gəl başlasın. Mən dondurma yeyənəm. Sən mənə dondurma başımızı dondurma yeyənəm. Beynim çoxdur. Şəbnəm. Şəbnəm. Ən sevmədiyidir. Ən sevmədiyi şeydir dondurma. Uşaqlıqdan mamam dondurmaya qarşı bizə nətər nifrət yaradıbsa, deməli dondurmanı götürürdü. Səbəbi var. Qoyurdu boş qabın ortasında. Əridirdi, əridirdi, əridirdi. Horror edirdi, qoyurdu qabama. Siz buna da bu dondurma oldu. Ye. Allah, siz də deyilirlər. Eləsə, o vaxtdan bu yana dondurma deyə bilmirəm ki mən. Amma bizim Dilavər deyil, bir dənə bura gəl qızım, gəl bura. Yanvar, fevral, mart, aprel, may, Dilavər nə yiyir? Dondurma. Yanvar. Hə, ən qış ayla. November, oktyabr, yanvar ver. Fevral ver hamısında bizdə. Hə, de görüm. Gəl sən nədə də ifa gəlsin Şəbnə. Mənə deyir də. Mən... Ay mənim gözəl qızım, şirinim şəkər qızım, anam sənin hər zaman nazını çəkər qızım. Ay mənim gözəl qızım. Müzik
şeker kızım. Ay benim güzel kızım, şirinim şeker kızım. Anam senin her zaman nazını çeker kızım. Gel Gören. Kaşeng. Çok şirin var. Yeni mahnıdı. Süper. Hayırlı uğurlu olsun. Çörek. Maşallah. Tendir çörek. Yok. Biri var ki mesela ele mahnılar olur ki onlar çörekli mahnı değilsiniz ona. Pul kazandıran mahnı olur ama görürsen ki o değil de. Ama bu hem de ile odur. Kapı. Ben padrugan deyen geldim. Ne bilirsen sen padrugan. Belki padrugan sürprizimiz de bilmem olmaz. Bak, Zeynep dese deyin kaşlıkını da getirsin. Şey. Şebnem mi? Bizim sürprizimiz. Birazdan. O Rusların sözü bukvalna. Yani amba an gözlüğün bir neçə dəqiqədən sonra ya canım çıxdı. Amma qaçırmayın ha. Sonra yani bilirsiniz ki bizim veriliş canlı canlı yayımlanır. Təkrarlar olmur. Sonra baxa bilməyəcəksiniz. Ümumiyyətlə bu veriliş təkrarsız veriliş. Bəli, artıq 6 ildir qarşınızdayıq. Bu sevginizə görə qarşınızda baş əyirik. Əlbəttə, əlbəttə var olasınız. Belə sevgi ilə ailəmizi izlədiyinizə görə, baxdığınıza görə çox təşəkkür edirik sizə. İndi hər kəsin əminim. Evində əminəm ki, hamı açıb oturub baxır bu abu havanı, bu gözəlliyi, bu emosiyanı, bu müsbəti. Ən əsas məsələ nədir? Səhər-səhər negativ yoxdur. Səhər-səhər gərginlik olmur. Siz elə bilirsiniz ki, biz burdan bu müğənnilər arasında dava sala bilmərik, qırğın düşə bilmərik. Day, bağışla, sən ömür boyu ilə qapı dalında qaldın. Gəldin. Gəldin. Hoş geldin canım. Hoş geldin. Hoş geldin. Sen gelesin. Gördün neter mahnı yansın onu. Gördün neter mahnı yazdırıp keçdi senden qabağa. Gel gel. Gel bir konuda sen belə bundan üzrxahlıq elə. Sabahınız xeyir. Elə baxma mənə. Elə mikrofonu ver ona. Elə baxma. Gözləyə. Elə baxma gözlərinə. Gözləyə. Ele bakma, ele bakma, gözlerine, gözlerine. Ele bakma, ele bakma, gözlerine, gözlerine. Ah, ele bakma, ele bakma, gözlerine, gözlerine. Bax, bax, qadın, qadın olmağın üstünlükləri. Əridim, söv. İndi ona deyib ki, az narahat olma, gedib qucaqlı bir dənə mahnı oxuyacaq. Deyir ki, yox, indi sizdir mənim. Söhbəti bağladıq. Getmişsiniz qapını açmağı, belə yaxşı ki, deyir, gəlməmişsiniz, deyir, yerim yox idi. Görsən. Görsən.
Allah götürmez. Bunu Allah götürməz. Qızın səsini özü hardan verir ve en axırda. Yox, səsini. Quyunu dibindən axırda. Paxıllıqla eləmişəm də. Bana en deyim. Şəbnəm mahnısı. Şəbnəm mahnısı. Gör, Şəbnəmin mahnısıdır. Şəbnəmin səsi axırda hardan gəlir. Güya ki, mən buna zəng eləmişəm. Telefondan deyirəm. Görürsün, el eləyim, sağ olsun. Qəşəng sındırım mən. Telefondan eləmişəm. Dedim yazıqdır da, mahnı da biraz oxusun da. Ya elə bütün başka şey deyəsən. Dedim dəstək olum, yazıqdır, qabağa getsin. Biz mahnısını axırda səs verdim ona. Dəstəramızda danışıb o qədər gülmüşük. Biz onu bu mahnını oxuyandan sonra dedim sən. Gör nə dedi. Musiqilər, musiqilər bir dənə saxlayaq. Səsimiz çox gəlir, qışqıra-qışqıra danışırıq. Gör nə qədər ürəyi geniş qızdı ki, sənin səsindən istifadə eləyib. Görürsən? Gör nə sadə adamdır. Heç onun kimi. Mənim səsimin vurğunudur deyə hər mahnısında istəyir ki, bir damcı bir boğaz bir damcı bir şey olsun. Mahnımda olmasa da telefonda oxuyur. Ya da ki, indi keçim sən tərəfə. Ya da ki, məsələn, tərəfi ki, bu qızın səsi burada olsun ki, bəlkə mahnı ona görə dinlənilir. Çağır, onu dinlə. Şəbnəmin adına gəl. Şəbnəmin adına tutar. Ya da birdən tutmasa desin ki, sən orada oxumusan. Nəri ki, dəhşətli. Heç nə deyir. Bir Tozluludur, bir Qəhrəmanova. Şəbnəm tapdıq. Şəbnəm tapdıq. Şəbnəm Tozlu, Şəbnəm Qəhrəmanova. Şəbnəm tapdıq. Bitdi. 3. Nə, çox. Amma hələsinin də öz yeri var. Hələsinin öz repertuarı var. Amma özünə aid gözəl səsi var. Amma səndən var. Olmayıb olmayacaq. Bizim Şəbnəm Qəhrəmanovanın o mahnısı. Sən ona görə çox istəyirəm də. Baş tacısan. Zahar bir dənədir də. Gördüm, toxundum. Özümüz açıb Zahar görmüşüm. Asılıdır mı? Deyicilik o da kişidir mi? Yox, biz ne gəzərdim? Sanki gəlir çatıb yeter artık. Bir dəfə Allah rəhmət eləsin, İlhamə xanımdır. Getmişik Şəmkirdə tədbirə. İlhamə xanım bacısıydı. Böyük bir tədbirdir, tanıdım səni eləyirdi o vaxt. Oturmuşuq məclisdə, indi birdən müsahibə gedir, söhbət eləyirik. Bacısı başladı, dedim ki, bəs İlhamə xanım necə belə? O bizim böyük bacımızı böyükdür, İlhamə xanım beyni çöndü, belə deyir. Yox, sən onda bezdə gəzirdin. Ona de, o tamam başqa cürə dedi. Sən mən onu deyirsən, ne? Yaxşı, zav. Gəlin, gəlin. Sürprizimiz. Oh, gözlüyün hələ, gözlüyün. Bu o deyil, bu başqa bir şeydir, amma sürprizimiz gəliyor, gəliyor, gəliyor. Action, bir action. Bir qəşəng gördü damba durun belə. Baba babam. Ay sağ ol, sən elə qızım yaxşı. Mikrofon, qızım oxumaq mikrofon gətirin. Çok
Şalan ağzına bu kabağa gelecek. Teşekkür. Sen kabağa gidersen, sen ki o mikrofonu kapa bildin göğde. Halal olsun. Her adamın işi değil. Nasip olmak yok. Ay Allah. Doğum günün. Keç ora, keç ora temizledi üstünü. Keç de güzgü değil, burada öyle. Ala, ala. Köynek verebilirim köynehlerimden birini sana. Ha? Köynekten çok köynek. Köynehlerimden biri bir elin bir elbinin tutuzdurmağın bildim. Elbin bununla da patlattı. Bununla da bana böyle tutup be. Öyle şey yoktu ya. Onu sen nece götürdün böyle? Onu sizlere riyacı ölçülerle elə düzgü geldi mikrofon ben aldım. Gör onu gagan neter hesablamıştı ki bu mikrofon hareket etmeli. Geçen yoldan. Geçen, geçen. Evet. Ad günün mübarek olsun. Bunu adeten doğum günleri partilerinde eləyirlər. Mən elə indi məqam ikən istəyirəm ki doğum günündən olan görüntülərə də baxaq, elə danışa-danışa baxaq, izləyək. Elvin gəlin bərabər baxaq. Qoy təmizləsin saçını təmizləsin. Gaga yox, sən mikrofonu yaxşı götürdün, yox. Elvinin doğum günü idi. Bir gün əvvəl. Bugün de sen tersiyə bax ki, məhz ad gününə getməyən qonaqlar dəvət olunub, bir-birindən xəbərsiz. Zeynəb və... Siz sağ olun, qızlar, valla var olasınız, hamınız, Zeynəb, sən, o mənada demir, sağ ol. Ha. Deyən, siz, sən başa düşmədin, o pis mənada sağ ol. Ha, pis mənada, özünüz sağ olun. Deyir, sağ olsun ki, eyni vaxta çağırmışsınız bizi. Mən nə bilim ki, siz bir vaxta getməmişsiniz xalqın ad gününə, sözü qoyub bir yerə qaçıb gizlənib. Dünən gecə baş verib. En güzel. Ya da kurtardın ha yaxşı şirinlidir gəl bəri. Özün onsuz da şirinsən, biraz da şirin olun gəl. Qəşəngsən, ağ geyimsən, yaxşı ləkə saxlamır. Ağ doğrudan ləkə saxlamır, bax. Tərtəmiz oldu. Yəni super. Tərtəmiz oldu. Qəşəng. Ha? Əksinə qurtlamış ideya kimdən çıxacaqdı? Belə Əndrabadi ideyalar kimdən gələ bilər? Ancaq Arzudan gəlir. İdeya məşlər. Çox sağ ol Arzu. Dedim mən əqrəb bürcü çətin bürcdü. Biz icazəsini aldıq elədik yəni. Durdun. Səndən icazəsini aldım da dedim port üzünə vurak dedim. Yox dedim axı elə bir. Yox dedim. Hə dedin. Hə dedin. Ha, dedin ki hə eləyin. Mən də gözləyəcəyini bilmirdim onun üçün mikrofon gəldi. Boğazıma iniş. Ama qəşəng. Sən neçə yaşında, neçə yaşında olmağınızdan asılı olmayaraq Allah can sağlığı versin. Çok Allah xoşbəxt bir həyat yaşayasınız. Sağlam yaşayaq hamımız. Çünki dünyada ən vacib şey sağlamlıqdır. İnsanın yenə həmişə söyləyirəm mən bunu. İnsan bir balaca bir yerə ağrıyanda hiç umurunda olmur ki durum buradan bir adım atım gedim o birisi tarafa. Adi bir gripten, adi bir xəstəlik. Allah heç kimə xəstəlik dərd verməsin. Amin. Allah hamıya sağ can versin. Gözəl günlər versin. Xoş günlər nəsib eləsin. Bizim bu uşaqlarımız da Zeynəb, bunlar bizim dörtlükdür də. Finala qalanlardılar. Dörtlükdülər. Əlif ağadır, Zaurdur, Əlidir və Romandır. İndi istəyirəm Romanla Əlidən bir qəşəng bir şey dinləyəsiniz. Gör necə oxuyurlar da. Gəl, gəl. Mənim bir abir eləməyin ha. Canlı canlı ifa eləyəcəklər. Qəşəng. Senden daha güzel. Ne udarnik lazım az bize? Udarnik. Kimseyi tanımadım
sizde. Arkada kalmır, batmır. Allah onu geci tezi var, zamanı var. Ata, bir güzel söz var, deyir, istedad delikli muncuq kimidir. Yere düşsə belə kimsə onu götürüb ipə takacaq. Mütləq takılacaqdır. O heç vaxt yerdə qala bilməz. İstifadə olunacaqdır. Və bir yerlərə gəlib çıxacaq. Maşallah, mən həmişə Zeynəbi deyirəm, mən məsələn Zeynəbin səsinin heyranıyam da. Xırdalığının ki var, Allah Taala ona qəribə bir xırdalıq verib. O öz, mən həmişə bunu vurğuluyuram ki, o qırtlaq fərqli bir qırtlaqdır ki, Allah ona verir. Bu nemətdir də. Yəni bu sənin üçün elə bil Allah sənə Tarqovda 2 milyonluq bir obyekt veribdir. Allah şükür Allah. Çünki bütün o obyektləri bundan qazana bilərəm. Yani. Gözdə. Varsa qazana bilərəm. Yoxsa var. Əlbəttə ki. Zeynəbin zövqü də başqadır. Siz bilirsiniz o hansı mahnılara qulaq asır? Tam başqa, yəni xarici mahnılar belə tam başqa bir şeylər dinləyir. Onun zövqü. Fərqli amma nənim oxuyanda mı? Məsələn, xaricdə ən çox dinlədiyin kimdir? Maraqlıdır. Hep belə mən bir şey olan. Mən Selin çox sevirəm. Sən bilirsən ondan bir şeylər? Hə, yox, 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 yalan deyərəm. Ailəm var. Özümü biabır günə qoyaram. Amma sən axı özünü doğurursan. Sən oxuyanın hörmətidirən hamınızın itirərəm. Nəyi? Enrique Iglesias. Mən ancaq dinləyə bilərəm, qurbanım. Mən oxuya bilmərəm. Dinləyirəm. Əlbəttə tanıyıram. Qulaq asırsınız, deyir, yox, tanımaq yox. Uşaqlıqdan, mən o Enrique Iglesias. Ay Allah. Enrique'nin artıq 50-dən çox. Bəs yaxşı, xarici estradadan əzbərə bildiyin? Yox, əzbərə bilmirəm. Yalan deyirəm. Hə, türk bilirəm. Türk nə istəyirəm, nə istəyirəm bilirəm. Türk nə deyirsən bilirəm. Mən istəyərdim gitara ilə bir şeylər, məsələn, romanla bir şeylər eləyə bilərsən mi, xahiş eləsəm? Canlı, canlı. Mikrofonlar ardadır? Mi, nə? Hə, ordadır. Zaur mikrofonu ver. Caddələrdə rüzgarı oxuya bilərsiniz. Hal-hazırda Zaur Günay Instagram səhifəsində də canlı yayındayım. Yazdıqlarınızı oxuyuram. Caddələrdə rüzgarı bilirsən? Sezen Aksu'dan. Sezen Aksu'dan. Yo yo yo, Sezen Aksu'dan hansı? Yo yo yo. Hansı? Re re. Uçurum. Uçurum gözlerine baktım sensin prangalarca oynama taktım gibi gibi hasret
Sponsorları eləyib günayla gələcəyik burada. Sponsoru eləyib gələcəyik bura. Amma sponsorlardan sonra səndən muğam parçası istəyəcəm. Sən Qarabağlı qızı, sənin səsin... Estağfurullah. Əksinə, elə siz oxumalısınız. Onsuz da bilirik ki, muğam oxuyanlar muğam oxuyurlar. Bildiyim oxuyaram. Sən, əlbəttə, nəyi bilirsən, sağ olun. Yəni, sənin o avazını istəyirəm, eşidək hamımız. Zaur da buradadır, deyə dəstəkləyə bilər. Mən səsləyirəm, baş sponsorumuz Kontakt Home-un məlumatını sizə çatdırım. Onu söyləyim ki, Kontakta şeş qoşa həyəcanı geri dönüb. Kampaniyada həm naqt, həm də hissəli alışlarda şeş ataraq məhsul dəyərinin 5, 25 və 100%-ni geri almaq imkanınız var. Bununla da bitmir. Sonda şeş qoşa ataraq Volkswagen elektromobilini apara bilərsiniz. Bu macəraya siz də qoşulun. Qaliblər sırasında adınız olsun. Ətraflı məlumat Ulduz 6060 və ya kontakt.az. Və bizim final yağlarımız var. Qəşəng yağlardır. Dadlı yağlardır. Sütlü yağlardır, funksional yağlardır, yeməklərə, bütün yeməklərə qatmaq da olar. Həm şirniyyat, həm yemək, nə bilim, qızartmalar. Digər sponsorumuz bizim süfrə məhsullarıdır, istər fast food, istər mən sevdiklərindən bəli, biri. Qızartmalarda istifadə edə bilərsiniz. Onun mayonez, keçub... Ən birinci yediklərindən başlayırdı, mayonez, biz kartoşka friləri axı elə yiyir o. Keçub və soğuslar Və soğuslar var. Hamısı da çox dadlıdır. Aşbazlar deyirlər ki, soğuslar özünüz pişirin, amma bizim süflə tam təbiidir və qmozdur. Bəli, təşəkkür edirik bizim süfrə məhsullarına, Azərbaycan məhsuludur. Digər sponsorumuz Kristalix qabıyan mayələridir. Sobanın istisi məni öldürdü burada. Azərbaycanda ilk dəfə olaraq oksikarbon texnologiyası ilə istehsal olunan Kristalix qabıyan mayesi və Kristalix qurumuş yağ ləkələrini asanlıqla təmizləyir, çətin çıxan çay ləkələrini asanlıqla təmizləyir, qablarınız par-par parıldayır. Bundan əvvəl üzüm... Üzüm, nar, limon növləri var idi. İndi isə armud, Almanlar. Və daha bir xüsusi sponsorumuzsa Abşeron Ticarət Mərkəzidir. Bakı daxilində yerləşən taxta, şalban və metal kimi inşaat materialları bazarından çox yaxında Abşeron Ticarət Mərkəzində bunun üçün ayrılmış hissəyə köçürülməsi gözlənilir. Bununla da paytaxt sakinləri həm dəhşətli yanğın təhlükəsindən, həm də iri tonnajlı maşınların yaratdığı tıxaclardan azad olacaqlar. Bu köçürülmədə həm də regionlara daşınmanı, vaxt və nəqliyyat xərclərinin azaldılması baxımından çox daha əlverişli hala gətirəcək. Təşəkkürümüzü bildirik. Minnətdarıq bütün sponsorlarımıza. Sürprizimiz gəliyor, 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 havalı gəliyor. Hə, hə, hə. Qaçırmayın. Heç vaxt ritmə düşməyirsiniz.
Zaurla günaydın devam edir. Şənbə bazar ailənizin sevimli proqramı Zaurla günaydın qarşınızdadır. Çox dəyərli qonaqlarla, çox maraqlı qonaqlarla və sürprizimizi görəcəksiniz bir neçə saniyədən sonra. Amma öncə mən istəyərdim elə geyimimə görə təşəkkür edeyim Gila Naftali və Gülə xanımın komandasına. Bugün də mənim üçün çox gözəl bir don hazırlayıblar. Minnətdaram, təşəkkür edirəm. Əsil yay ab havalı bir geyim. Digər təşəkkürüm isə Könül xanımadır. Beauty Time və Beauty Time gördüsə və orada Könül Həmzəyeva adını gördüsə, bilin ki onun imzası olan yerdə gözəllik var. Gözəl kollektiv var, peşəkar kollektiv var. Və bu cür peşəkar kollektivin xidmətlərindən yararlana bilərsiniz müxtəlif ünvanlarda. Ağşəhərdəki filial var, Elmlərdə bir filial var və Azadlıqda, Azadlıq prospektində də bir filial var. Hansı ki, özəl günlərinizi etibar edə biləcəyiniz bir məkandır. Və onu söyləyim ki, bugün üzərimdə əziyyət çəkən iki xanımın adını xüsusən qeyd eləmək istəyirəm. Bu, saç düzümünü edən Gülnar xanım və makyajımı edən Səbina xanımdır. Minnətdaram, nə yaxşı ki varsa, sabah səhər səhərdə yollanacağım ora. Çünki bilirsiniz ki, hər şənbə bazar səhərim məhz Beauty Time-da açılır. Minnətdaram. Burada çok yaşay belə maraqlı söhbət gedirdi. Nəysə, keçək başqa bir temaya. Keçək başqa. Mövzunu dəyişək. Mövzunu dəyişək məncə. Birazdan sürprizimiz də gələcək. Sürprizimiz də gələcək. Diqqətli olun. Sürprizimiz də olacaqdı. Və istəyirəm Arzudan bir ifa eşidək. Qəşəng bir ifa gəlsin. Hə, hə. Fərid Kərimin bəstəsi. Sən oxuyursan, oxuyursan. Fərid Kərimin bəstəsidir. Fəridin mahnısısa sən bağlıdır. Salamlayıram buradan Fəriddə. Orxan Mürvətliyə aiddir sözlər də. O da əzəhərdir. Orxan da sözlər də Orxana məxsusdursa, əla. Tanrıdan əmanət.
Bəh, bəh. O burada yanan kimi o saat oradan belə de. Bizdə niyə yanmadı? Az yanacaq buna bir gözdən yanan. Special for me. Ha? Göydən Allah. Mikrofona, mikrofona. Özün bil Allah hamısı göydən Allah var. Allah. Bak sənin üçün də almışam bundan. Var bu deyə ha? Acırdı. Biri sən. Biri deyəm. Biri deyəm. Hələ bir-bir dəstək. Bakma rəkib. Bakma rəkib. Almışam görürsən. Hamınıza almışam. Narahat olmayın. Hərəmizə bir dənə. Narahat olmayın. Bir gəfili xeyriniz yoxdur ancaq gəlin. Siyahat alın gedin. Hərəmizə bir dənə. Buna dört dənə. Bizə bir dənə. Üç dənədir. Hərəyə üç dənə. Hərəmizə bir dənə. Acaba hərəyə üç dənədir. Bana. Allah seni sevindir. Baklar hiç görmeyebilir ki deysen onu. Siz hiç bir şey saz yandırmadınız. Beş bak. Ömür boyu görmemişim. Orada akşın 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 bir tane kurban olur. Şişensizlikten eziyet çekmiş. Nihayet o gün. Ben koymaram siz bu dünyadan fişeksiz gedersiniz. Arzu gelirinizde koymaram. Sence bu fişek gününü bize yaşatır. Allah senden razı olsun. Adeten akı neyini yerler? Mesela ne? Çok meşhur müğenni, ulduzlar böyle gel. Ben de eliyordum ancak böyle fışafış fışafış fışafış. Deyirəm ki valla indi bu hamı da yansın da. Siz de maşallah məşhurum məşhurusunuz. Eş ne olacak? Fişek nedir? Valla o da fişek yandırır. Şah nedir fişek nedir? Biz ona göre. Valla elini yandırar. Biz o fişekten bir xeyir görməmişik valla. Bilə özümüz fişek olaq valla bəs yandıraq. Coşaq. Ne inir ev fişek? Valla fişek yansın yandırarsın. Rasqot deyir. Pul deyir az o. Sen onu bilsen bir neçəyədir. Bahalı bir şey deyir. Bahalı bir şey. Keçen sefer demiştin 100 mana. Günahın pulları değil mi? Günahın pulları. Sen pul xərcləməzsən. Biz bir sənətlərdir. Məsələn. Yox. Biz belə eləmirik də. Məsələn. Mən Günaya həmişə deyirəm ki, qabaqcadan deyir ki, bu neçəyədir, bu neçəyədir, bu neçəyədir. O deyir ki, yox, dəymə, mən elə şey deyə bilmərəm. Mən də ona həmişə deyirəm ki, qiymətini deyək, o gətirdikləri ilə uzlaşsın da. Yəni, gətirir, marojuna gətirməlisən, mən marojuna yeyəm. Həyələ, sözcə, onu niyə yemirsən? Dondurma da öyle, hiç Allah bilir nədir. Nə bilim, nədir, fransız qıdır, nə bilim, nədir, fransız qıdır, nə bilim, nədir. Mən onu yeyim, xaiş eləm. Bizim yeməklə aramız olsaydı. Ağzı da doludur, onu yeyin, onu yeyin. Sən gətirdiğindən çox yemisən bu gün. Onu yeyin. Yox, özü gətirdiğindən çox yeyib bayaqdan. O xurma Yerusalimdən gəlib. O İsraildən gəlib. Sən nə dedin? Ətli xurma. Onu İsraildən gəlib. O başqa xüsusi. Elə belə şey yemirsən, sən hal-hazırda. İsrailin bütün xurmaları belə ətlidir. Hə, ətlidir. Qəşəngdir. Oranın hə, biz orucda qalıcı şey gətirəndə, gətirəndə qalıcı şey gətirin. Ağzaları. Hə, deyorsun, nə bilim, heykəl gətirib qoyub ora. Nə bilim, bir sultan gətirib. Xalça palaz gətirir, nə pərdə gətirir. Lüstr gətirir, nə bilim, belə şey. Səzləmə ideyə gəldi artıq. Hə, götürər. Mən bilmirdim axı belə şeylər qəbul edirsiniz. Ya da qəşə bir rəssamın şəklinizi çəkdirib nə var? Yəni divardan asaq bir. Hə, vallahi. Sən çəkərsən? Mən nə demirsən? Sən bəs 3 aydır mən səni burada cəmaət ulduz eləmişəm. Bir dənə rəsm çək gətirdin, heç olmasa. Mən bir rəssamam var. Gəlir, gəlir. Mən də rəssamam, kürzün qəşəng şəklini çəkirəm. Oradan dirsən. Valla Allah. Çəkirsən əməli başlar. Portret oxşuyur. Bə görmürsən özün nə qədər. Əvvəl portret satırdım, çəkirəm. Sən o yox edirəm, sən onun üzünə baxanda görmürsən ki, bu rəssamdır, özün yazır. Əvvəl portret çəkirdim, satırdım ya. Doğrudan? A4-dən. A3-sə qəşəng 2 dənə. Bir dənə mən romanı görəndə mənə ən maraqlı sual, bilmirəm indi bu sualı mən verim sənə ya. Yox, amma gözünü yum. O gözünün üstünü eləyəndə incitmədi səni? İncitdi. Çox ağrılı oları, hə? Yüngülvaridir. Ən ağrılı. Özün elə, özün ətər. O özün eləyə bilməzsən. Gözünü yum bir dənə çəksin. Bala, niyə özün beləmsən? Özünə ki, yaxşı bir şey yazdırardın da. Z end, son. Bir dənə belə bax, düz bax, gözü yum. Z end, son. Olmaz. Şəkil məndə. Okey, onda şəkilimizi gözləyirik. Saat neçədə az dəyən görüm, sürprizimiz gəlməlidir. Hələ var. Hələ var. Biraz da uşaqımız şeiri öyrənib, onu çağırır. Ama deyə buradan asarsınız da. Zara. Çağır gəlsin də. Gəlsin. Zara! Bu elə bu. Belə bir günə çəkirəm, Radis abi. Bir saat daha saatlarım, ama rahat çəkəcəm. Gəl bura. Gəl bura. Zara gəl. Zara gəl görə. Mən də bilmirəm. Bu elə bu ne deməkdi? Gəl bura. Gəl bura. Hə. İndi şeirini de. Sən şeir öyrənmişsən. Xüsusi. Dedin ki, Zahur əminin verilişində deyəcəm. Əl bilir ki, sən mənimsən. Yurdum yuvan meskenimsən. Ana doğma vətənimsən. Arılar mı ki, candan? Azərbaycan, Azərbaycan. Bravo. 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 Bravo.
Uşaq vaxtı ən zəhləm gedən şey bilirsiniz nə idi? Evə qonaq gələn kimi dartıb gəzir. Niyə bir dənə şeirdi? Yet dənə mi şeirdi? Həmişə şeir demək vaxtıdır. Siz onu onlar deyə saxta-saxta açarlar. Yalan nə şey deyir şeir yalan. Pul heç pul ver şirinləşdi deyim də məndə. Yox heç ondan axı yox he ondan axı qanmırdıq pul zad qanmırdıq da. Ən acığım o birisi otaqda evdə məclis düzələn kimi papam sıra çağırır. Atam deyir. Zar gəlsin bir dənə qəşəş. Yaxşı da nazam. Həm mən niyə vəziyyətə salırsan axı? Heç o məclisdə oturanın heç birinə maraqlı olmur. Elə deyəcək. Allah ki. Xala xətrin qalmasın yalandan belər. Ay Allah, ay Allah. Nə qəşəş etmişsin yalandan. Sürüyər bəlkə orada əsəbində sən. Siz də gedin, gedin divana. Qəşəş şeirdir uşağın. Amma sən qəşəng dedin. Və gözəl bir şey. Bizim uşağımız yəni İsraildən gəlib də bilirsiniz. Hə, onun üçün o biraz Azərbaycanla çətinlik çəkir. Amma yox, biri ki mən Zaur əminin verilişində. Mənim gör səndən yaxşı, səndən yaxşı danışacaq. Hə, artıq Red sən İsrail dilində deyirsən. Keç bacın da götür, götür keç ora Zaur əminin sualı. Deyirəm ki, hər sizin verilişdən. Aynə gedin, aynə oynayın. O qədər sizin. Aynə. Gedin, aynə. Sizin verilişdə o qədər rahat oluruq. Deyil, doğrudan deyil. Deməli bu gedir evə maması bunu yığıb sürür. Yalanla hər şey oturur. Maması, qohumları. Mamam, qohumlar, deyir. Tam, ötən dəfə baş deyir, ölürsən. Niyə ölürsən ki, nə olur? Deyir, niyə gev, deyirsən ki, mamam qızıllarımı qoyulam barda. Deyirəm ki, dedim ki, bəlkə utanasan, qızıllarımı qaytarasan. İnarsın. Burada dedim də, burada lambarda dedim. Lambarda qoyub aparı. Yadızda deyil, burada danışdım. Bütün qohumlar qalxıb ayaq. Qaytarmadı onu. Hələ də gəlməyib bu qızıllarım. Oğlumun deyə bir qolbağı vardı, ad gündə vermişlər. Deyirəm ki, mən bu Hamidin qolbağını bilirəm, bilmirəm, belə də danışırım. Apar qoyulan vardı. Sonra gerim o qızıllar götürüm, görüm oradan Hamidin həmən o qolbağı çıxır. Gəl, dəşək ki, yadından çıxar da. Sən niyə bildirsən? Qızıl dişim olsun, onu getirir. Çəkim aparım qızıl. Allah üzünə baxır, yaxşı ki, yoxundur. Canıcan. Qızlar, bəs sizin bu ailə məsələniz nə yerdə qalıb, nə qarşısınız? Ailə. Zeynəb zor inşallah. Mən bu gün sənin eyni sualı və fərqli eyni cavab vermək istəyirəm. Həmişə kimi. Mən eyniyim, mən yazıqda. Mən səni yanı balalı görmək istəyirəm. İnşallah. Qolu. Bəs mən narım. Qollu görmək istəyirəm. Vallahi, bəs mən eyni. Yolun deyim də bu hansı yola gedim mən. Nindim nətər edir. Zarafat edirəm. İsmət deyir. Arzudan sonra şərə gedib o. Arzudan gedib. Xoşbəxt ol. Bacı, nə deyim? Valla. Ay Allah. Fərasəti var ərə gedib. Nə deyim? Mənim kimi şey deyil ha. Fərasətsiz deyil ha. Gördüm. Yox, fərasətli deyil ha. Qismətdir. Zarafat edirəm. Əlbəttə ki, qismətdir. Zarafat da əlbəttə. Allah nə yaxşı. Amma fərasət də lazımdır. Düz deyir. Yaxşı ərə getməyə yaxşı fərasət lazımdır. Allah haqqı. Elə belə ərə getməyə nə var ki, onu fərasiz də getirir. Zaur, bir sən necə? Elə düşünmürəm. Da ərə getmək xatirinə. Yaxşı kişiyə gedəsən, yaxşı oğlana, yaxşı qız alasan, yaxşı da oğlana gedəsən. O insanın bəzən deyirlər ha ki, qismətində olur bir dənə və yaxud da iki dənə. Ondan sonra qisməti bağlanır deyirlər. Qızın da, oğlanın da. Valla mən ona inanmırdım, amma əslində elə eləymiş, doğruymuş. Mənim iki dəfə elə qismətimdə oldu, yaşım az olanda. Yaşım az olanda qismətimdə iki dənə elə talib oldu, nəsə alınmadı, yenə qismət olmadı və o bu, nəsə bəxtim bağlanıb. Yox, elə demə, onun da bir dəfə var. Sən bir dənə dəftər tut, dəftər. Məsələn, dəftər tutursan, evrimə göndərirsən. O evrin məsələsi mənə necə çıxıyor? Yaz onu, deyir. Yaz ora, məsələn, yaz ki, məsələn, evrimə yazsaydın, nəyinə başlayardın? Evrim deyil o, evrəndir. Evrəndir, nədir, nəsədir, hər bir sözdür. Devrim, evrim, mən bir başa çıxmırsın. Mən gələn il bu ayda ərə getmək istəyirəm. İstəyirəm, yox, ərə getmişəm. Sən niyə bir il dalatırsan ki, sən niyə xeyir elə, sabahda? Mən artıq ərə getmişəm. Dilindən çıxır ki, məsələn, gələn il bu vaxt. Qorxuram. Bax, o uzadır sən artıq vaxtı. Hə, qorxuram. Onu qısa. Məncə Zeynəbin hələ tamamlayacağı işləri var. Tamamlayacağı işləri var. Çünki ailənin yükü. Mən sənə görə, Zaur, mən yenə deyirəm, bu zaten bu illərdir, bu belə davam eləyir. Amma mən düşünürəm ki, bacım, atam, mən qalmışıq da. Deyirəm, ay Allah, mən birdən ailə quraram. Düz deyib, mən yad oğlan niyə gəlməyəm ailəmə baxmalıdır. Bəzən bəzisi baxır. Əlbəttə o qədər yaxşı insanlarımız, yaxşı oğlanlarımız var ki. Deyir mən öz valideynimə baxıram. Sən də valideynimə. Valla. Amma mən düşün... Gözəl şeydir, amma məndə vəxtim də yoxdur. Mən də düşünürəm ki, o yad oğlu baxmayacaq. Mən də işləməyəcəm. Bəs mənim ailəmə kim baxacaq? Niyə işləmirsən ki? Niyə elə adam? Gələn, valla gələn deyir ki, sənəti vat otur.
Nəsə bəxtim budur. Sən məni belə də qəbul eləməlisən. Yox, elə olmaz. Hə, bu mənim bəxtimə bu gəlir. Deyirəm, ay gör səsin niyə. Səni qəbul edən elə qəbul edib gəlirsə sonra. Deyirəm, ay qurban, bəs sən məni bu sənətdə görmüsən də. Əgər mən qeyri bir hərəkətlər eləsəydim, sənin mənimlə heç o niyyətdə tanış olmazdı. Ailə qurmaq nə? Demək mən özümü yaxşı aparmışam ki, və yaxud da yaxşı bəyənmisən. Hə, bəyənmisən. Sən məni belə qəbul eləmisən. Bəs niyə bu sənətdə olula yenə mənə təkrar deyirsən oxuma? Deyir, yox, mən istəmirəm. Mən qəbul eləyə bilmərəm. Hə, işə düşdük. Onda da alınmır. Mən nə tər eləyim? Ə demək gəlir hə, həmişə orada. Hə, o orada o problemdə. Yəbəkin. Yola ver get. Yola ver get. Əgər sənətinə düşkün insansansa, heç vaxt sənətini qurban vermə. Yox, yox, qurban vermərəm. Çünki bir sənətə mən gedib qayıdıram. Eləsini tapsın. 55 yaşından sonra nə olar? Həyatında eləsi gəlsin ki, onun sənətinə hörmət eləsin və onun sənətindən imtina etdirməsin. Elvin, bu sənətdən bir xanımla evlənərsən? Mən sevsəm niyə də yox? Nə olar ki, valla, elə qızlar var ki, oturmasın. Valla, elə qızlar var ki, belə gözün göz-göz oturursan, qabaq-qabağa oturursan. Göz-göz oturursan. Elə belə baxırsan, deyirsən ki, hə, belə. Amma gözlərimiz kör olur da, insan axtar belə. Bunu niyə yaratmırsınız bu ayaqdan, gördün? Üzüyüm də var, üzüyü zat istəmirəm. Heç nə istəmir, hər şey var. Alıq, qırı, qızılı, hər şey, ceri, cehizi, hər şey var. Maşını var, evi var. Hər şey var, mən qızımız haqqında onu deyim ki, yaxşı səsi var, ömürlü çörəkdir, yəni bunu biləsən. Toya da gedəcəm. Toya da gedəcək, gətirəcək, qazanacaqdır. Bir yerdən pul gəlməyəcək, bax səndən də gələcək. Valla, mənə də 201. Hətta iki müğənni qız oğlan olanda daha çox toylara dəvət alır. Valla, ailə kimi daha çox dəvət alasınız. Yəni, bu gedir kirləşim deyə. Burada yine. Yarattık da burada. Esas o da onu neyse bir şey oldu. Ben uca uca girmiştim ha babaya. Durup rekse davet edeceğim seni. Reks yok. Tez evlenme demek lazımydı. Yok ne reksi. Ha, burada sen bilsen neyine meliydin. Sen akşam burada neyine meliydi o. Burada neyine meliydi. Aldı göre ne diye dedi. Aman aman, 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 aman
çekmişsen yüreğime.
bir şey deyim. Baxın. Baxın. Erden insanlar için büyük meydan verilmelidir ki, o fitretinin, istedadının, kabiliyetinin, bacarığının neye qadir olduğunu ve harda olduğunu. Mən Zeynəbi her defa tərifleyende, çok isteyende, qalben çok istedim seni, mən de Günay'da bilirsen, hamınızı çok istedim. Ama Zeynəb'e karşı bir sevgimiz var. Çünkü o kadar güçlü bir istedadı var, maraqlı bir xanımdır ve doğrudan da. Görürsünüz, hansı repertuarlardan geldi, hara geldi. Burada oturanlar hamısı bunu eləyə bilir, bacarır. Sadəcə olarak müəyyən mahnılar var ki, gündəm üçün nəyəsə görə yazdırılır. Həyatın nəbzidir də, bu adamlar çörək qazanmadılar. Ama gör nə gözəl bir abhava yaşandı burada. Sənəti olan adamlar bayağı özünə də dedim. Muğam dedin, biraz tərəddüd elədi. Dedim, Aykır, sən böyük istedadın var. Sən oxuya bilməyən oradan kullanır, mikrofonu götürür. Vallahi sənəti da. Yox, hə. Heç muğam bilmir, muğam oxuyur. Sən bu cür oxuyursan, niyə? İstedad gizliyirsən. Maşallah. Maşallah lazımdır. Maşallah. Ona göre evlenmeye lazımdır. Aldın abi. Sətir altı söz attı. Aldın bana. Ona göre adam diliyle deyir. Sözüyle deyir. Okulağıyla deyir. Diliyle deyir almaya geldim. Sen mahnıda söz attın. Valla bu da adam neter desin. Başka neter demek lazım. Ben keçtim bura. Keç oraya gaga. Sen bayaktan oraya keçmeliydin. Deyirəm. Əla, əla, əla. Buna da paxıllığın. Allah xeyir versin. İmkan vermə qız qabağa geçsin, ona da paxıllığın. Allah xoşbəxt olsun. Çək ayağından. Düşmən ocaq başındadır. Düşmən ocaq başındadır. İstəmirəm mən. Dostuyam mən. Qəbəri sürprizimizin yanında. Yox, mən istəmirəm, mən kərzim deyək. Sərs baxdığını elə. Sürprizimiz. Nəhayət ki. Sizin üstünü sürüşürsün. Mən buradan çıxıb mini geçirə, əməliyyata gedəcəm. Ay dostlar, siz təsəvvür edirsiniz. İki dənə neyrocərrahiyyəmiz var. Mingəçevirə regional neyrocərrahi əməliyyatımızdır da. Hə. Gedəcəm Mingəçevirə, o əməliyyatları icra eləməliyik. Təxminən 5-6-ya Allahın köməkliyi ilə. Allah hər səfərə çıxanların yolunu açıq eləsin. Bax elə indi də bilirəm şənbə günüdür. Deyirsiniz ki, indi 100% deyir ki, qoy burasına da baxım gedirəm, qoy görüm sürpriz kimdir, baxım gedim, qoy baxım gedim, qoy bir dənə qoy göstərsin sürprizi gedirəm. Evdə mən zavrum bizimlə səni izləyəndə eynəm, bütün işlərim tökülüb qalır, deyəm qoy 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 işimi də bitirim, hadi qoy burasına baxım. İnanıram ki, indi beləsiniz və elə bax elə sizə görə evdən getmək istəyən, hələ ki bizim yolumuzu gözləyən, sürprizimizi, qonaqlarımızı gözləyən insanları, bəli, bugün elə bir sürpriz təqdim eləyəcəyik sizə ki, sizin o suallarınıza nəhayət ki cavab tapılacaq. Bir müddətdir ki, artıq bu sualları bizə ünvanlayırsınız həm Instagram səhifəmizdə, harada gördünüz? Küçədə görürsünüz, soruşursunuz. Bayırda görürsünüz, soruşursunuz. Hər hansı bir məclisdə görürsünüz, soruşursunuz. Saat 1-ə işləyir. 12:09. Ha? Çox olar. Hə, 10:00 olar. Sürprizimiz gəlsin o zaman. Oy. Ay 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 ne güzel. Yine tamam başka cüre görsenler. Yine tamam başka cüre görsenler. Can. Bizim hoşbaxt artık olasınız. Evli cütlüğümüz. Hoşbaxt olun evli. Bizim. Hoşbaxt olun. Hoş geldin. Hoşbaxt olun. Bizim kardeş. Ekber ve Pervin hoş cütlüğü. Çok yaxşı tanıdığınız. Esas sənətlər mənə gətirilirdi. Ay, ay, nə gözəl. Çox sağ ol, canım, məni üzrlü sayın ki, mən gələb həmin günü mən Mingəçevirdə çəkilişdə idim və əməliyyata, hə, mən bildiniz, xəbərdar oldunuz. Allah sizi xoşbəxt eləsin. Gəl görüm hələ. Gəl görüm hələ. Xeyirli olsun, xeyirli olsun. Gəlin. Gəl, gəl, Məşbəl, gəl. Qarşılayın, Akşın bəy oradadır. Akşın. Akşın, Akşın başı qarşı. Yadından siz buradaydınız, onlar evlənməmişdilər hələ. Ay, Akşın, qarşıladı. Siz buradaydınız, onlar hələ evlənməmişdilər. Bizim verilişdən, hə. Evləndilər. Əkbər bizim vətən müharibəsi qazimizdir. Allah ona can sağlığı versin. Ona görə də bir onu ürəkdən alqışlayaq məncə. Elə bizim Pərvinin anası da, atası da hərbçidir. Bəli. Belə bir gözəl bir ailə. Allah xoşbəxt. Gəlin oturun başda. Gəlin burada zəhmət olmasa. Məncə yeni... onların sürprizləri, onlara deyək, mənə gətiriblər ki, sənə gətirmişik. Yeni evlənən cütlüyünüz. Gəlin əyləşin. Gəlin Azərbaycan burada. Respublikasının nigah haqqında şəhadətnaməsi. Rəsmən. Allah sizə də qismət eləsin. Allah xoşbəxt eləsin. Bu qırmızı düşün. Kağızdan sizin də evdə olsun. Amin. Bu dini kəbinləri. Əlim bax. Bu nədir?
Bu rüsumlardır, bu heç bunlar da götürüb gəlir. Rüsumlar. Rüsumlar da qalıb içində. Allah xoşbaxt eləsin uşaqlar. Allah xoşbaxt eləsin. Mən deyirəm ki, elə əksər Pərvin cütlüyü ilə bərabər, həm də qonaqlarımız bir foto çəkdirək. Çünki hər kəs nigaran idi ki, necə oldu, onlar evləndilərmi? Hələ biz sizə toy görüntülərini təqdim eləyəcəyik. Ekrana yaxın əyləşin, görün necə möhtəşəm bir toy olub. Biz o toyda iştirak eləyə bilmədik. Cəlb eləyən bir çox məqamlar baş verib toyda. Səbirli oluyor, hələ getmir efirəm. Bir dənə şəkil çəkdirək, sonra tamam. Gedəcək. Sən telefonla çəkdirək, yoxsa mənim telefonla? Fərqi yoxdur, sənki ilə mənki ilə fərqi yoxdur. Gəlin, gəlin, gəlin bərabər hamımız çəkdirək. Gəl qızım, sən də gəl. Zara, sən də gəl qızım. Hamı dayansın. Əsas Əkbərlə Pərvin görünsün. Gəl dur yanda. Uşaqlar, arxadan durun da sizə. Biraz dala gedin lan. Biraz dala gedin. Sənin İfan oxuyur. Sənin İfan oxuyur. Nəsi, naləsi. Sevgi yürək mənim, sevgi gözləyən ürək naləsi. Naləsi. Gəl bir şəklini çək. Gör bir orda nələr var. Seni arzular. Şeklimi çeke çeke her dem, gözlerimi çeke çeke benden. Kalbim yanır. Çeke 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 senden. Çeke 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 senden. Ve indi şəkilimizi yerləşdirəcəyik, siz də bir Allah xoşbəxt eləsin, yazın altından gəlsin. Əkbər və Pərvin cütü. Nətər evliliyin həyatı? Allah xoşbəxt eləsin. Mamalar axır sizi sərbəst buraxır. Mən yazdım, mən artıq yazdım. Sərbəstçilikdir. Sərbəstçilikdir. Hər şey yaxşıdır, yəni xoşbəxtdir. Əsas odur, yanımızı tanımışıq, bir-birimizi tanımışıq. Maşallah. Çox yəni gözəlleşir. Yəni bu efir naminə olan bir şey olmadı da, reallıq. Doğrudan da bir-birinizi tapmağınız mənə yox. Çox xoş oldu ki, məhz bir-birinizi tapa bildiniz. Əsas odur ki, bir-birimizi tanımışıq. Yəni, bir-birimizdə xoşbəxt deyil. Bir-birimizin sözü bir-birimizin boğazından keçə gedir. Nə qəşəy. Nə qəşəy. Pərvin? Amma sizin veriliş vasitəsilə də, Zahir bəy, o qədər yəni, sabah qazanırsınız. Sən. Həqiqətən, yəni insanları birləşdirirsiniz, taleyləri birləşdirirsiniz. Bu həm də o savab sizə düşür. Şükür, bəli, əlbəttə, başda Zahir müəllim sizə olmaqla təşəkkür edirik bizim Nəsən kollektivinə də. Çox sağ olsun ki, yəni bu verilişi, bu missiyanı yerinə yetirmisiniz. Mən də həm Əkbəri gördüm. Bəli. Toydan görüntülər gəlsin mi? Verək zəhmət olmasa. Elə danışa-danışa verək görüntüləri də. Görüntülərə baxaq görək. O toyunuz. Maşınınız çox xoşuma gəldi. Bunu kimli deyəsiz? Toy avtomobili mənim çox diqqətimi cəlb elədi. Çox maraqlı idi. Qəşəng, çox qəşəng. Bu artıq hazırlıq prosesidir. Gəlinin dalıca gedən məqamlardır. Allah xoşbəxt eləsin. Ay, nə gözəlsən, nə gözəlsən Pərvin. Mən çox sevindim ki, bir vətən müharibəsi iştirakçısın. Bir qazimizin toy oldu. Həqiqətən də xoşbəxtliyini məhz bizimlə səndə tapdı. Salamlayırıq valideynləri. Gözləri aydın olsun. Allah xoşbəxt eləsin söyləyirik. Bax hal-hazırda kadrlarda gördük. Toyun özündən videolar var mı? Əkbərin anasını gördük. Aha, elə şəkillərdir ancaq ha. Nə qəşəng. Allah xoşbəxt eləsin.
Sağ elini bulmayanların başına. Na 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 ni na. Artık herkes geldi. Na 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 ni na na. Qəşəng, qəşəng, əla. Çox qəşəngdir. Yəni, səadətiniz necə? Səadətiniz, xoşbəxtliyiniz daim olsun. Allah gözəl balalar nəsib eləsin sizə. Sağlam övladlar nəsib eləsin sizə. Amin, inşallah. Allahın köməkliyi ilə qapıya gedirəm mən. Günah görək, nədir bu sürpriz, nədir bu məsələ? Səbirli ol, Zavr, açma qapını. Dayan, sözümü kəsmə. Səbirli ol, tələsmə. Haray səs ver səsimə, dinlə məni sevgilim. Şəkil artıq yerləşdirdim, qoy göstər, indi yerləşdirdim, onu söyləyəm. İndi düşdü şəkil, bak bu dəqiqə düşdü, bu səniyə düşdü. Əkbər və Fərdin, çox sual verirdilər, çox da gözəldilər, həddindən artıq çox gözəldilər. Əla. Maşallah, çox da yaraşırlar. Bir-birlərinə uyğun insanlardılar, bir-birlərinə uyğun bir cütlüydülər. Allah qorusun, Allah xoşbəxt eləsin. Hələ sabah nələr olacaq? Arzularınızı yazırsınız. Ey, sabah nələr olacaq? Mənim özümə çox maraqlıdır. Çox, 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 çox. Yazdıqlarınızı oxuyacağım. Tez keçirəm yazdıqlarınızı oxumağa. Amin. Allah olmayanlara qismət etsin. Nazlı Abdullayeva yazır. Allah xoşbəxt eləsin. Tərənə 673 yazır. Sizi izləyirik sevə-sevə. Gününüz uğurlu olsun. Çox sağ olun. Allah xoşbəxt eləsin yazırlar. İnstagram səhifəmizdə. Qayıda bilsən. Amin, amin. Hər kəs amin deyə səslənir. Bağışla, məni bağışla. Maşallah olsun. Amin, Allah xoşbəxt eləsin yazırlar. Bax, fərqli-fərqli bölgələrimizdən, Almanyadan izləyirik sizi. Sizin sayənizdə Canı xanım yazır, Əfsanə xanım yazır, Allah xoşbəxt eləsin. Əliyeva rahibə yazır, Allah xoşbəxt eləsin. Nayıqə xanım yazır, maşallah olsun. Spazək belimi apardı. Oxuyacam, bəzilərini oxuyacam, siz yazın, mən oxumağa davam edirəm. Şəkil elə bu dəqiqə düşdü, keçib Zaur Günay İnstagram səhifəsindən. Bugünkü qonaqlarınız superdir, xoşbəxt olsunlar, Ulya xanım yazır, möcüzə yazır, Allah xoşbəxt eləsin. Amin, mən arzuluyuram ki, hər zaman xoşbəxt olsunlar. Haradan yazırlar bəs? Qoy, haradan yazdıqlarına da baxaq. Bax, Almanyadan gördüm, Lənkərandan izləyənlər var. Xoşbəxt olsunlar, Elvini də çox bəyənirəm. Lala xanım yazır, Lala Dəmirova. Allah xoşbəxt eləsin. Möhtəşəm verilişə görə çox sağ olun, Antifova yazır. Fuad Aysel yazır, çox yaraşırlar. Ürək işarəsi də qoyub, Allah xoşbəxt eləsin. İmişlidən Sakit bəy yazır, salam göndərir. Gözəl cütlüyü yazır Elgün Sadaylı. Allah bəxtəvər etsin, Günəş Əliyeva yazır. Amin canım, xoşbəxt etsin, Allah verdiyev yazır. Allah xoşbəxt eləsin, Nur yazır. Oxumağa davam eləyəcəm. Yazın, belə gözəl bir, bu tortumuz hardandır? Təbii ki, Günel xanım Moruk Cake House. Moruk Cake House. Yaradır. Allah xoşbəxt eləsin, bu sizindir. Biz buna dəymirik, bunu gedəndə apararsınız. Yaxşı, bu sizin. Mən bilirəm ki, Zaurun özünü də hədiyəsi olacaqdır. Mənim öz hədiyəm var, mən... Yaxşı qutardı da Allah haqqı. Biz əlbizi vurduğumuz tordun axırı yaxşı olmur, vəziyyət odur. Allah xoşbəxt eləsin, Moruk, sağ olun. Günel xanım, sağ olun, təşəkkür edirik, var olasınız. Gəlirəm. Bizim bu cütlüyümüzə Zaur bəyin özünün də xüsusi bir hədiyəsi olacaq.
Mən bilirəm o bu barədə danışmaq istəmir. Sadəcə o gün dilindən qaçdı, mənim yadımda qaldı. Mən İsraf ildi, qonaqlar gəlib, dur, qoyunu kəsin, məhzdir də sənə. Burada bu İsrafil məsələsi deyil, bu məsələdən uzaqdır. Çünki mən bilirəm ki, Zaur heç vaxt elədiklərini dilinə gətirən deyil. Bəzən onun zarafatlarını, nə bilim, hədiyə-mədiyə zarafatını öz ab havasında qəbul eləyən, öz düşüncəsində qəbul eləyən insanlar olur. Amma Zaurun heç nəyə, şükür Allaha, ehtiyacı yoxdur. Şükür Allaha. Və sən dedin, bildin nə dedin? Mən bildim. Dedim, o öz düşüncəsində olanlarda belə keyif qalmasın da, elə söz deyim ki, onların da baş işləsin arada. Onlara uyğun da mövzular olsun. Gözü tox oğlandı, Zaur. İnsanda ki, nəfs olmadı. Deməli, heç bir... Və onlara toy hədiyəsi var. Nəfs hamı onu özü təqdim eləyəcək. Sadəcə nəfsi idarə etmə mövzusu var. Eynən, eynən, eynən. Sosial çox dərinə getməyək. Məncə də. Çox da şey eləmə. Və o qoyutsunlar da uşaqlar. Torta görə qalxdılar. Bizim axıra yaxınlaşacaq birazdan da. Birazdan, mən deyirəm... Canlı eləyək də, hə? Hə? Canlı, canlı. Canlı olar. Canlı eləmir də. Sən mahnın var. Onda ya, gəl belə eləyirik, seçim eləyirik. Elvin də oxumalıydı, Şəbnəm də oxumalıydı. Oxusunlar onda. Yox, o ikisi də oxumalıydı, səninki də var. Dəqiqləşdirin görək hansını eləyək. Püşkətar. Mənim doğum günüm olub, siz ikiniz də mənim yanımda. Zor, ən yaxşısı canlı eləyək, elə hamı oxu. Yedim, istəyir mən oxu. Yox, mən kimim? Məncə canlı olsun. Yox, mən yox. Hədə sən canlı oxudun da. Mən növbəmi qutardım. Bunun növbəti qutardı, keçik o... Bunun növbəti qutardı. Sizin növbətdir, canlı. Valla dur ox, sən oxumağın tökülür, dur. Dəstək olmaq lazımdır, gənclərə dəstək olmaq lazımdır, canlı. Elə bax Aygün xanımın repertuarından oxudun. Mənim öz mahnım var, qardaş bəy onu. Hədə onu oxumaq istəyir. قلبي معك اشتنى لك في كل يوم قلت لك يا نور عيني بتحبني صباح ديل دور gelinti sen son ümit sen son nefes havam oldun aldım nefes olmazsan yaşamaram Sevdim seni, sana varam Elbima ek, işten elek Bir kulli yumur dilek Yanır aynı, bit hep beni Sabah değil, dur gelin de Sen son ümit, sen son nefes Babam oldun, aldın nefes Olmazsan yaşamaram Sevdim sizi Size varam Elbima ek işte nele Bir kulli amul dilek Yanıra eğini bitir beni Sabah değil dur gelin ki Sen sonumu sen son nefes Havam oldu Olmazsan yaşamaram Sevdim Zeynep seni Sene param Şeyler yanmadı ama. Çünkü o ha, da Aygün Hanım'ın repertuarından sen okumuştun da. Nasıl okuyabilir sözler? Ha. Sen başla beni sonra. Ha ne istiyorsunuz okuyun da. Hadi okuyun da bir şey. Oynaq okuyun, yaxşı. Hadi qutarın da, nə qutarın? Dodağına gülüş konup, gülüşünə vurulmuşam. Gülüşünə vurulmuşam, gülüşünə vurulmuşam, vurulmuşam. Nə bir gün sənə bir kədər, ömrü günü xoş olmuşam, ömrü günü xoş olmuşam.